Mahsep, bu barədə sizin fikirləriniz? Deməli, bu bir neçə rayonda, xüsusilə indi gərgin olan rayonlar, bu gərgin müzakirələrin getdiyi rayonlar, Zəngilan və Qubadlı, bir də Laçının bəzi hissələridir. Hansı ki, bu Zəngəzurla sərhəddədir. Yəni, bu ermənilər bunu Sünik rayonu adlandırırlar. Biraz da Gorusa qalır, bir hissəsi Kafan və Meqri tərəfdə. Deməli, düzü Meqri tərəfdə elə bir problem hələ ki yaşanmayıb. Çünki oradakı kəndlər Azərbaycanla olan o keçmiş deyək, bu sərhəddə demarkasiya aparılır, delimitasiya aparılır. O eseri vaxtda Ermənistan Azərbaycan arasında olan sərhəd deməli üzərində mövcud olmuş. Və xüsusilə Zəngilan rayonu ilə Kafan arasında bir çox yaşayış məntəqələri var ki, Zəngilan rayonunun yaşayış məntəqələri, onlar çox yaxındılar Ermənistandakı yaşayış məntəqələrinə, həm də hərbi baxımdan üstün mövqedədilər. Yəni ki, hündürdə yerləşirlər və Ermənistanda məxsus olan o şəhərlər və rayonlar aşağıda qalır. Və ermənilər də bunu deməli dediklərinə görə təhlükə sayırlar və çalışırlar ki, bunu verməsinlər. Halbuki bu Azərbaycan Zəngilan rayonunun ərazisidir, o cümlədən Qubadlı rayonunun. Çalışırlar ki, verməsinlər. Yəni bununla bağlı əsas qalmaqal yaradırlar, yəni orada. Deməli, bir də ki, həm Zəngilan, həm Qubadlı hissəsində bir çox yerlərdə Kafan deməli Gorus yolu trası belə deyək, keçir və onlarda orada deməli Sovet vaxtı çəkilmiş olan trasdır, yoldur və o yolun bir hissəsi bəzi yerlərdə Azərbaycan ərazisinə girir, çıxır. Və hətta Qubadlının bilirsiniz Eyvazlı kəndi var. O yol gəlir Eyvazlı kəndinin lap ortasından keçir. Belə xeyli girir Azərbaycan ərazisinin içərisinə. Sovet vaxtı bu bir problem deyildi və heç bunu bilmirdi necədir orada. Çünki sərhəd məntəqəsi yox idi, xəritədə ancaq var idi. Amma indi bu çox ciddi problem yarada bilir. Xüsusilə erməni tərəfindən. Ona görə ki, Kafan deməli Gorus yolu bu çox strateji bir yoldur. Bu İranı Yerevanla birləşdirən yoldur. Əsas yol odur. Başqa bir yol yoxdur. Var bir dənə yol, ara yoldur və s. çox da rahat yol deyil. Yəni, əsas yol budur. Və o dediyimiz kimi bir sıra yerlərdə Azərbaycan ərazisinə girir. Və ermənilər də bunu bəhanə eləyərək həmin əraziləri deməli vermək istəmirlər. Mən hətta bir şey deyim, Zəngilanda bir neçə kənd var. Bu Ağ kəndidir. Oxçu çayının sahilində yerləşir. Bu Qazancı kəndidir, Seyidlər kəndidir. Bunlar xüsusilə Qazancı ilə deməli Ağkənd kəndi Qafan şəhərinə bitişikdirlər. Yəni hətta Qafan aeroportunun bir hissəsi deyək Zəngilan ərazisinə düşür. Kiçik bir hissəsi. Və yaxud da ki Ağkənd kəndindən deyək ki Qafana məsafə o tərəfə keçən bir 300-400 metrdir. Və onlar Qafanın bir çox yaşayış məntəqələrinə bitişikdirlər. Və yəni ermənilər açıq yəni bu hər zaman Zəngilan, Ağkənd kəndi və s. bunlar hamısı Azərbaycanlılar yaşamış kəndlərdir, Zəngilan kəndləridir. İndi bunu bəhanə eləyərək orada deməli qarmaqarışıqlıq salırlar və bunun təbii ki bu təkcə təhlükəsizlik məsələsi deyil. İndi bunu biz müzakirə edəcəyik yəqin. Sadəcə olaraq mən hesab edirəm ki bu həm də Rusiya tərəfindən qızışdırılan, xüsusilə Ermənistanda müxalifət tərəfindən qızışdırılır. Çünki bundan həm də hökumətə təzyiq edirlər və böhran yaradırlar. Və digər tərəfdən də bu Rusiya tərəfindən qızışdırılır və məqsəd də deməli həmin yola dediyim ki, həmin kəndlərə və yola Rus qoşunlarının nəzarət etməsidir. Çünki həmin yol həm də dediyim ki, strateji yoldur, həm də İran üzərindən Ermənistana daşınan hərbi yüklərin keçdiyi yol həmin yoldur. Rus hərbi yükləri oradan keçir. Və ona görə hətta yəqin ki, dünənki o Putinin çıxışında hətta onu da xüsusilə vurguladı ki, bəli, deməli Ermənistanın cənubu ilə şimalını birləşdirən kommunikasiya xətləri də və s. xüsusi diqqətdə saxlanmalıdır. Məhz həmin yol nəzərdə tutulur ki, çox ciddi əhəmiyyətli yoldur. Və qalmaqal onun üzərindədir bu anda, bunu deyə bilərəm, məlumat üçün. Sizə Anar bəy, buyurun. Yəni burada sizcə Rusiyanın məqsədi nədir? Açıq mən Rusiyanın hal-hazırda elə bir məqsədi olduğunu düşünmürəm. Çünki Rusiya məqsədinə nail olubdur. Yəni
Ermənistan bilirsiniz ki, sərhədlərini İranla sərhəddidir, Türkiyə sərhəddini Rusya qoruyur və atəşkəs deməli bəyanatı imzalanandan sonra Rusiyanın bir imzalamamışdan bir xeyli öncə idi, yanılmıramsa. Rusiyanın bəzi deməli Ermənistanda yerləşən sərhəd dəstələri yerləşdirildi Azərbaycanla sərhəddə. Yəni gələcəkdə də bu prosesi apara bilərlər. Çünki Rusiya orada gümrüdə yerləşən və Yerebunu'da yerləşən hərbi bazası imkan verir ki, orada şəxsiyyətin sayını artırmaqla deməli Azərbaycan-Ermənistan sərhədinə də yerləşdirsinlər. Bu məsələdə mənə gəlir ki, bu məsələ daha çox Ermənistanı qayğılandırmalıdır, nəinki Azərbaycanı. Yəni Azərbaycan öz sərhədini özü qoruyur. Azərbaycan sərhədində hal-hazırda Azərbaycan cəmi 5 kilometrlik sərhədi Rusiyanın nəzarətindədir. Qalan bütün ölkənin sərhədlərini Azərbaycan öz sərhəd qoşunları qoruyur, öz hərbi qüvvələri qoruyur. Yəni burada təbii bir məsələ var. Mən Rəşid bəylə razıyam ki, müxalifət də Ermənistanda bir qədər bu məsələdə Paşinyanın əleyhinə sui-istifadə edir. Çünki 30 illik bir konflikt var. Aydın məsələdir ki, 91-ci ildə tərəflər müstəqillik əldə etdikdən sonra demilitasiya prosesi aparılmayıbdır. Yəni bu sərhədlərin demarkasiyasıdır. Bu kateqrafiya üzrə müəyyən arxivə əsaslanaraq yerlərin, çayların, keçidlərin müəyyən olunması prosesi baş verməyibdir. Yəni çox təbiidir də, çünki müharibə olubdur tərəflər arasında. Yalnız Tovuz Qazaxda bir qədər. Yeri gəlmişkən mən deyim ki, Tovuz Qazaxda da bu məsələlərə baxılmaq zərurəti yaranacaq. Mənə gəlir ki, bu məsələdə bir qədər Azərbaycan tərəfinin etmədiyi və pasiv qaldığı nədir? Birbaşa kontakta keçməkdən çəkinmək lazımdır. Bundan bağlı birbaşa Ermənistanın deməli sərhəd xidmətidir və yaxud da ki, hüquq mühafizə orqanlarıdır. Hansısa formada prosesə başlamaq lazımdır ki, Azərbaycan-Ermənistan sərhədinin təxminən 700 kilometrlik bir məsafədir. Həmin o 700 kilometr üzərində bu sərhəd müəyyənləşmə prosesi aparılsın. Yəni Tovuzdan başlayaraq, Qazaxdan başlayaraq, orada 3 kənd var ki, tutalım ki, zəbt ediblər. Sonra bir su anbar var ki, həm Azərbaycan, həm də Ermənistan çıxışı var Qazax tərəfdə. Bir də aşağıda bu məsələlərdir. İkinci bir məsələdə mən hesab edirəm ki, Rəşid bəy çox qəşəng izah elədi. Mən o yolun nə qədər strateji əhəmiyyət daşıdığını Ermənistana göstərdi. Bu bizə həm də bir imkan verir açığa. Ki biz Ermənistan üçün həyata əhəmiyyəti malik olan bir yolu artıq bizim belə deyək, nəzarətimizdən keçir və bu Ermənistanın nə dərəcədə bölgədə irredentist yanaşmalarının mənasız olduğunu göstərir ki, başqalarının torpağında gözün olacaqsa, nəzərə almalısan ki, hər bir ölkənin süveren ərazisi var və sənin də bir asılacağın var. Yəni, bu Azərbaycana imkan verir ki, gələcəkdə Ermənistanla münasibətlərin normallaşması prosesi başlayanda bundan bir arqument kimi, bundan bir üstünlük kimi istifadə eləsin. Ki, hal-hazırda Ermənistanın Türkiyənin sərhədi bağlıdır, Azərbaycanın sərhədi bağlıdır, Gürcüstanla açıqdır, bir də İranla açıqdır. Və İranla həyata əhəmiyyətli, bax bu magistral yolun üzərində də Azərbaycan hərbi nəzarət olacaqdır. Deməli, Azərbaycanla Azərbaycana qarşı hər hansı bir təxribat, hər hansı bir atəş pozuntusu istər-istəməz münasibətlərin pozulmasına gətirib çıxara bilər ki, bu da 3 il sonra, 4 il sonra, 5 il sonra müddətə həmin yolun bağlı olması deməkdir. Həmin yolun yəni bağlı olacaq. Amma siz olaraq Azərbaycan nəzarəti olacaqdır deyəndə, amma hələ ki Rus qoşunları nəzarət edir. Yəni Rus qoşunlarla bərabər Azərbaycan nəzarəti olacaq. Xeyr, xeyr, xeyr. Hal-hazırda həmin ərazidə Rus qoşunları yoxdur. Orada Azərbaycan ordusudur. Zəngilanda, Qubadlıda. Ermənistan tərəfdə kimin olduğunu deyə bilmərəm. Ancaq bir gün mən izlədim erməni mediasını. Nikol Paşinyan səfər etmişdi Sünük bölgəsində. Sünük, yəni onların o Zəngəzur indiki adı Sünükdür. Ora səfər etmişdi. Yol uzadı bağlamaq istəyirdilər ki, gəlməsin. Amma görüşlər oldu. Yəni orada hələ ruslar da yoxdur. Rusları gətirəcəklər, gətirməyəcəklər deyə bilmərəm. Amma Azərbaycan tərəfindən Azərbaycan ordusu nəzarət edir. Həm Zəngilanda, həm Qubadlıda bizik hal-hazırda. Ümumiyyətlə, mən sizə bir söz deyim. Rusların Azərbaycan ərazisində, hal-hazırda süveren ərazisində durduqları məntəqələrin təxmini uzunluğu 390 kilometrə yaxındır. Yəni 390 kilometr ərazidə. Söhbət gedir Vəng kəndindən tutmuş ta aşağıya Zabuxa qədər olan ərazidən söhbət gedir. Buna burada dururlar. Post məntəqələri var. Amma
Bir sonra məsələlər açıq qalır. Məsələn, ora Azərbaycan sabahları əgər razılaşma olsa, ordu hissələrini yox, sərhəd qoşunlarını yerləşdirə bilər. Necə ki, biz Tovuzda sərhəd qoşunlarını yerləşdirmişik. Bilmirəm, üzr istəyirəm, Qazaxda yerləşdirmişik, Tovuzda yox. Yəni, Tovuz məsələsində də yeri gəlmiş, yəni o vaxt iyulda hadisələr olanda Azərbaycanın əslində niyyəti vardı ki, Tovuzda sərhəd qoşunlarını yerləsin. Yəni, ağır texnikanı, hərbi dəstələr oradan çəksin. Çünki Azərbaycanda bir arxancılıq vardı ki, ermənilər oradan hücuma keçməyəcəklər. Amma o təxribat törətdilər. İndi Gədəbəydi, Daşkəsəndi, düşdüyü oradan aşağı Kəlbəcərdi, Qubadlıdı, Laçındı. Bizim burada axı hər zaman belə deyək də uzun müddətə hərbi vəziyyətdə, hərbi həyəcan vəziyyətində durmağımızın da bir adı yoxdur. Biz bu məsələlərə qayıtmalıyıq. Ona görə də Ermənistanda məsələyə normal yanaşmalıdırlar. Nə orada Rus sərhədçisi duracaq, ya erməni sərhədçisi dursa bizim üçün əhəmiyyət daşımır. Amma yetər ki, hərbiləşdirilmiş vəziyyət olmasın. Bax bunun aradan qaldırılması ilə bağlı çalışmalar lazımdır. İndi Rus məsələsinə gəldikdə, mən məsələn şəxsən əleyhinəyəm ki, Qarabağın içində belə ruslar yəni sülh məramlıları ağır texnikadan istifadə edəcəklər. Bu orada açıq danışaq da, nəinki Azərbaycanlılara, indi biz Azərbaycanda mülki əhali yerləşməyibdir. Erməni mülki əhalisinin də mənafeyinə ziddir. Siz təsəvvürə gətirin ki, müharibə baş verdi 44 gün. Zor orada deməli atışmalar oldu. Stepanakertə xan kəndinə güllələr yağdı, Ağdərəyə yağdı, adamlar qaçmalı oldu. Evi eşiyi dağıdıldı. İndi rekonstruksiya prosesi başlayır və üstündən 2-3 ay keçəndən sonra yenə sən evdən çıxırsan, məktəbə gedirsən, əl avtomatda əsgəri görürsən. Texnikanı görürsən. Bu istər-istəməz o mülki həyatın bərpası demək deyil. Bu təhlükəsizliyin orada yəni təhlükəsiz həyat tərzinin bərpası demək deyil. Mənə elə gəlir ki, bax bu məsələlərdə Azərbaycan tərəfi düşünməlidir ki, necə eləyək ki, silahsızlandırma, silahların o belə deyək də sülh prosesində deməli silahsızlanma, hərbsizləşdirmə mühüm əhəmiyyət daşıyan məsələlərdən biridir. Maksimum şəkildə biz çalışmalıyıq ki, yəni bu təmas xətti boyunca, ondan sonra sərhəd boyunca silahsızlanma, istər Rus olsun, istərsə də erməni olsun, ağır silahlardan istifadə olunmasın, tanklar, BTR-lər ortaya çıxmasın, alavtomatlı əsgərlər küçənin ortasında gəzməsinlər. Bax bu məsələləri sabah bizim əhali Şuşaya yeriyəcək. İndi biz belə çıxır ki, orada hərbi bir vəziyyət hökm sürəcək. Biz hər gün görəcəyik ki, hansısa Rus əsgəri tankın belində, BTR-in belində o yana gedir, bu yana gəlir. Yəni bu olmaz axı. Bu biz orada nə həyatı necə quracağıq onda? Yəni bu məsələlər mələ gəlir. Təşəkkür edirəm Anar bəy. Eyni zamanda Rusiyanın Federal Təhlükəsizlik Şurasının rəhbəri, xidmətinin rəhbəri həm Yerevanda, həm Azərbaycanda olub, prezident İlham Əliyevlə də görüşüb və güman edilir ki, bu danışıqlarda da Rusiya FSB-sinin rəhbəri məhz demarkasiya məsələlərini müzakirə edib və bu baxımdan Azərbaycan tərəfinə təzyiq göstərilməsi ehtimal olunur. Arif bəy, bu məsələdə sizin narahatlığı üçün məqam var mı? Rusiya mı həll edir demarkasiya məsələlərini? Sevinç xanım, təəssüflər olsun ki, ümumiyyətlə biz hanımız və bizim elə politologiya məktəbi və politologlar bu prosesi və bu münaqişəni və bu qarşı durmanı yalnız Azərbaycan-Ermənistan arasında belə bir qarşı durma kimi və kiçik deməli çərçivələrdə baxırım. Və mən bir neçə dəfə demişəm, yəni bu münaqişənin 3-4 dənə aspekti var. Biri var regional, yəni Azərbaycan, Ermənistan, bizim birbaşa maraqlarımız, sərhəddir, Qarabağdır və daha geniş regional geosiyasi nöqtədən baxanda daha geniş qlobal tutaq ki, kommunikasiyalar baxımından və burada münaqişə ilə yanaşı daha ciddi geosiyasi nəqliyyat dəhlizləri məsələsi çox önəmli məsələdir. Və siz fikir verdinizsə, Putinin də mətbuat konferansı zamanı Dağlıq Qarabağda müxtəlif məsələlərlə bağlı düzdür Azərbaycan ərazi bütövlüyünü ilə gətirdi, digər məsələ. Amma iki məsələyə ki, mən tutaq ki, bəzilərimiz düşünürdük ki, yalnız Türkiyə Meqri Cülfə yolunun açılması, bu Qafan koridorunun açılmasına maraqlıdır. Ancaq Putinin də bu məsələni dilə gətirməyi onu göstərir ki, Rusiyada bu koridorun
yaradılması ve istifadesinde çok maraqlıdır. Eyni zamanda bugünle Putin danışanda Naxçıvanla dəhliz barədə danışanda eyni zamanda fikir verdinizsə o dedi eyni zamanda Ermənistanın şimalı hissəsindən canıbı hissəsinə. Burada Rusiyanın geosiyasi maraqları gələcəkdə Azərbaycandan Ermənistan ərazisi ilə Naxçıvandan bax bu dəhlizlərdən istifadə etmək və Türkiyə yaxın şərqə çıxışlar əldə etmək, İrana, Ermənistana, Türkiyəyə və digər ümumiyyətlə yaxın şərqə daha geniş oyuncu qismində gəlmək məsələsidir. Və burada Rusiyanın da Türkiyənin bəzi məqamlarda maraqları üstə düşür. Türkiyənin marağı Azərbaycana, Orta Asiya çıxmaq və eyni zamanda bu İpək yolunun yeni bax, bu marşrutu möhkəmləndirmək. Bu marşrutun bir hissəsi artıq mövcuddur. Yəni Azərbaycandan Türkiyə gedən dəhlizlər, Gürcüstan vasitəsilə. Amma artıq burada yeni bir dəhlizin açılmasından söhbət gedir. Və bu məsələdə də Rusiyanın öz marağı var, Türkiyənin öz marağı var və hiss olunur ki, Rusiyanın Türkiyə ilə bağlı da gələcəkdə planları kifayət qədər genişdir. Biz gördük Putin xüsusilə Erdoğana çox müsbət mesajlar verdi ki, düzgün adamdır, dürüst adamdır, mövqeyini dəyişmir, buyruq fırlatmır, sözünün üstündə duran bir siyasətçidir. Eyni zamanda biz Erdoğanı Bakıda parad vaxtı qərbə od püşkürdürdü, amma Putinin müsbət rolu barədə danışır. Və burada Moskva, Bakı və Ankara arasında belə bir geosiyasi xəttin yaradılmasını biz müşahidə edirik. Və burada da Rusiya öz maraqlarını, eyni zamanda bu dəhlizlərin hissəsi olmaq istəyir. Yəni, şimaldan gəlib bu dəhlizlərə qoşulub və öz geosiyasi maraqlarını qorumaqla məşğul. Ona görə bunu biz yalnız kiçik baxmamalıq, ya hansı kəndlər bizə keçdi, bu kənd Rusiya üçün bu o qədər də əhəmiyyətli deyil. Rusiyanın marağındadır ki, bu bölgədə gərginlik davam etdirə bilsin ki, öz şərtləri əsasında bu dəhlizləri qura bilsin. Eyni zamanda, bax necə ki, Laçın dəhlizini Rusiya yalnız özü nəzarətə əldə etdi. Eyni zamanda Rusiya istəyir ki, bax bu Meqri-Cülfa dəhlizini də Rusiya nəzarət eləsin. Ya Türkiyə olmasın, ya Azərbaycan olmasın. Ona görə burada bax bu geosiyasi səhnəni biz daha bilirsiniz, əlbəttə ki bizim üçün doğma bu məsələlərdir. Balaca kəndlərdir, bilmirəm burada Zəngilan bu kəndi, kəndə Azərbaycan ordusu girdi, ermənilər bura keçdi. Bu xırda bilirsiniz balaca məsələ Rusiya üçün bu önəmli deyil. Rusiya üçün bu nə üçün lazımdır ki? Gərginlik olsun, mövcud olsun ki Rusiya istədiyi vaxtı öz siyasi maraqlarına uyğun olaraq bu dəhlizləri öz maraqları əsasən ki, bəs biz görürük, xəritə elə bil ki, yaşayan xəritədir. Gündə xəritə dəyişir. Burada gərginlik yaranır, biraz xəritəni bu tərəfə düzəlir, son bu tərəfə. Amma Rusiya üçün bu önəmli deyil, Türkiyə üçün də önəmlidir. Bunların məqsədləri dəhlizlərdir. Bu dəhlizlər vaxtı ilə Qərbin geosiyasəti bu dəhlizlər üzərində Cənubi Qafqaza gəlmişdi. Yadınızdadırsə, Anarbay da yəqin yadındadır. Traseka dəhlizi var idi, İnaqeyt dəhlizi də, Avropa Birliyi ilə. Yadınızdadır bu dəhlizlər. Mən bağlı yəqin məlumatlarınız var. Bəli. Bu dəhlizləri Avropa İttifaqı Cənubi Qafqaza və Orta Asiya çıxmaq dəhlizləri kimi müəyyən etmişdi. Bunların qiymətləndirmə, bunların bərpası məsələləri müzakirə edilirdi. Traseka, yadınızdadırsa Azərbaycandan bu elə eyni zamanda bu Meqri-Cülfa dəhlizdə nəzərdə tutulurdu. Kivest danışıqları gedə-gedə Avropa Birliyi
Meğri Cülfa dəhlizinin açılmasıyla bağlı həm Azərbaycanla, həm də Ermənistanla deməli müzakirələr aparılır. Və burada Rusiya faktiki olaraq bunu başa düşə-düşə uzun müddətdir ki, izləyirdi. Amma son məqamda bu məsələyə bir müdaxilə elədi, qərbi kənarlaşdırdı və anlayaraq ki, bu dəhlizlər yalnız bu regional deyil, 21-ci əsrin ticarəti, iqtisadiyyatı Çin istiqamətindən qərb istiqamətə gedəcək və bu dəhliz hardan keçəcəksə, bu ölkələr çox böyük dividendlər əldə edəcək və ona görə də bugünlər Rusiyanın Türkiyə ilə maraqları üst-üstə gəlir. Nə qədər bu davam etdiriləcək bilinmir. Bu qərbdən də çox şey asılı olacaqdır. Türkiyədə gələcək proseslərdən asılı olacaqdır. Və əlbəttə ki, Rusiyada. Amma dediyim kimi, biz kiçik, yəni deməli küncdən baxırıq. Amma bunun daha geniş geosiyasi səhnəsi var və biz bu səhnədən də baxmalıyıq. Bu qədər. Mən əlavəm vardı, izahınızla. Bəli, buyurun. Teşekkür ederim. Belə, bax, mən bir məsələdən yanaşım. Mən də müşahidə edirəm ki, 10 noyabr sazişinin atəşəsindən sonra Azərbaycanda çox ciddi şəkildə proseslərə, belə deyək də, 90-cı illəri, 2000-ci illəri ritorikasından bir yanaşma var. Rusiyanın həddini artıq şişirtmə görürəm münasibətlərdə. 30 illik konfliktdə Ermənistanın rolunu görməməkdən gələnlər var. Bilirsinizmi, Rusiya bu regionda ona görə var ki, 100 ildir. 100 il ərzində Rusiya bu regionda ona görə oturub ki, Ermənistan Türkiyə və Azərbaycandan yola getmir. Yəni, problem bundadır. Biz görməzdən gələ bilmərik Ermənistan diasporasını. Dünyada ən güclü diaspora Fransadadır da, Erməni diasporası. Sonra ABŞ-dadır, Avropa ölkələrindədir. Bu adamlar dinz otursalar, bu adamlar irredentist yanaşmalarından geri seçilsələr, gürcülər kimi bütün qonşularla yola getsələr, burada Rusiyaya ehtiyac yaranmaz da. Deməli, biz birinci növbədə nəzərə almalıyıq ki, bu problemin başında duran bu erməni, yəni millətçiliyi məsələsidir. Bu böyük. Yəni, Rus burada istər-istəməz ikinci dərəcəli olur. Biz erməni millətçiliyini görməzdən gələ bilmərik də. Erməni terror dəstələrini maliyyələşdirən axı həmişə Ruslar olmayıbdır. Ermənilərin türklərlə davasında falan da. Yəni, bu məsələni biz mütləq nəzərə almalıyıq. İkincisi, burada bir neçə məqam var. Birincisi, bu dəhliz nə qədər iqtisadi baxımdan rentabel olacaqdır? Axı, dəhliz olmağı o demək deyir ki, sabah hamı malını oradan daşıyacaqdır. Bütün ticarət əlaqələri oradan daşıyacaqdır. Bu rentabel sizin dediyiniz şəkildə o Çindən malların gəlməsi falan. Çünki Rusiya orada duracaqsa, normal, azad ticarətə alışmış böyük şirkətlər falan oradan axı istifadəsi, bu məsələlər məncə sual altındadır. Mən birinci gündən açıq o Mehri dəhlizində skeptik yanaşmışam, biləsiniz. Çünki Batumi Bakı yolunu qoyub, kimsə o hələlik oradan gedəsi deyir. Bir dənə də başqa məsələ var. Bax, bu günlərim bizim televiziyada bir xəbər yayıldı, televiziya kanallarda. Kəlbəzər, deməli, Kəlbəzər Laçına getməkdən ötəri Göygöl tərəfdən Toğana kəndi üzərindən yol çəkilir. Bundan sonra yəni, bilirsiniz ki, əvvəllər o Ağdərə Vardeniz yolundan istifadə olunurdu. Bundan başqa, bizim tutalım Şuşaya getməkdən ötəri yeni yol çəkilir. İndi ermənilərdə də elə bir situasiya yaranıb ki, bu Mehri yolundan istifadə etməkdən ötəri Azərbaycanla hansısa formada dil tapmalıdır. Mən indi Sevinç xanım dedi ki, FSB-nin rəhbəri bura gəlibdə, ola bilsin ki, Azərbaycana təzyiq eləyir. Mən elə gəlir ki, Azərbaycanın tərəfi bu məsələdə güzəşdə getməyəcəkdir. Çünki güzəşdə gedəsi olsa bu yolları təzdən niyə çəkir ki? Niyə Kəlbəzərə Toğana üzərindən yol çəkir? Ondan sonra deməli Ağdərə üzərindən istifadə edərdik də və yaxud da ki bizim Ağdamdan deməli Şuşaya gedən yolumuz olubdur. Və yaxud da ki Laçın koridorundan bizim istifadəmiz məsələsi. İndiyə qədər də Laçın koridorundan Azərbaycan tərəfinin istifadəsi məsələsi sual altında qalıbdır. Yəni bu məsələdə güzəşdə getmək olmaz. O kəndlər ki Azərbaycan ərazisidir. O yol ki, Azərbaycandan çəkilibdir. Zəhmət çəksinlər, necə ki, biz Kəlbəzərdən Toğanaya yol, Toğanadan Kəlbəzərə yeni yol çəkirik. Bayaq da ki, Füzulidən, Əhmədbəlidən təzədən Şuşaya yol çəkilir. Elə Ermənistan hökuməti də, Ermənistan tərəfi də, əgər anlaşmaya gəlməyəcəklərsə, əgər belə destruktiv davranacaqlarsa, yeni bir yol çəksinlər. İrandan gələn o magistral yolu 15 kilometr aralı çəksinlər. Məcburdurlar buna, əgər anlaşmaya gəlməsələr.
Sevinç xanım, olar mı? Mən qısaca bir... Bəli, bəli, buyurun. Deyim, bəli, mən qoşuluram həmkarların fikrinə. Hansı fikirlərinə? Onların fikirləri hələ ki üst-üstə düşmür. Hansı həm fikrin, hansı fikrinə? O fikirə ki, deməli, mən o fikir üstə duram ki, Rusiya maraqlıdır həmin yolu öz nəzarətində saxlamasına. Çünki əgər Azərbaycan ona nəzarət edəcəksə, o, Rusiyanın yükləri daşımasına, həmin özü, xüsusilə hərbi yükləri daşımasına problem yaradacaq. Çünki dediyim kimi, Rusiya hərbi yükləri Ermənistana məhz o İran vasitəsilə həmin yoldan daşıyır. O, əsas şah damarıdır ki, o Ermənistana ondan təmin edir. Ona görə, əgər Azərbaycan o yola nəzarət edəcəksə, daha doğrusu yolun müəyyən hissələrinə nəzarət edəcəksə, onda həmin avtomobillərin oradan keçməsi məsələsi var. Orada relief elədi ki, orada çox çətindir başqa oradan yol çəkmək. Əgər olsaydı, bunu çəkərdilər. Və ona görə də Rusiya istəyir ki, həmin o xırda ərazilərdə postlar qoyulması məsələsində baxsın. Həm Ermənistanın sərhəd məntəqələrini qorusun o adına, həm də ki, həmin yollardan ermənilərin hələ ki, ən azı təzə yol çəkilənə qədər, nə vaxt çəkəcəklərsə, müəyyən bir dövrdə oradan deyək ki, təhlükəsiz istifadə etməsinə imkan yaratsın. Mən də razıyam ki, şey də onun üçün gəlmişdi, FSB-nin rəhbəri. Çünki erməni mətbuatı məhz elan etdi ki, Ermənistan hökumətinin xahişi ilə o gəlib həmin sünükdə o delimitasiya məsələləri ilə bağlı problemlərə yardım etməyə. Və Anar bəy dedi, FSB-nin deməli sərhəd qoşunları Ermənistanın müxtəlif sərhədlərini qoruyurlar, amma Azərbaycan-Ermənistan arasında hələ ki, yoxdurlar və Ermənistan istəyir ki, Rusiya FSB-si, Rusiya sərhədçiləri Azərbaycan-Ermənistan arasında da sərhəddə dursunlar və məqsəd də dediyim kimi, həmin o regionda həm təhlükəsizdir, yəni Azərbaycana verirlərsə yüksək mövqələri və s. Heç olmasa ortada Rus dursun ki, Azərbaycan sabah deyək ki, həm mövqələrdən istifadə edib Ermənistanın fikrinə görə hücuma keçməsin, həm də o yol məsələsidir. Ona görə, deməli, bu Rusiyanın marağı çox böyükdür həmin məsələ yerdə. Yenə də qoşunu ilə, əskəri ilə qalmaq, böyümək və nəzarət etmək. Amma biləm ki, Anar bəy, siz razı deyilsiniz, bəli. Mən razı deyiləm yenə o məsələ ilə ki, Ermənistan tərəfi təhlükəsizliklə bağlı təminat almayınca Rusiya bölgədən çıxmayacaqdır. Rusiyanın bu bölgədə olması Ermənistanın milli təhlükəsizlik, yəni bu ölkənin milli təhlükəsizliyi ondan keçir ki, Türkiyə və Azərbaycanla münasibətləri yoluna qoysun. Mən demirəm ki, Azərbaycan Ermənistandan torpaq istəyir. Heç Türkiyə də Ermənistandan torpaq istəyir. Sadəcə, Ermənistanda bugün durum elədi ki, o iridentist yanaşma elədi ki, nə qədər ki, ərazi məsələsində, Dağlıq Qarabağ məsələsində konstruktiv mövqə tutmayıblar, nə qədər ki, dünya görüş dəyişməyibdir, Rusiya burada qalacaqdır. Mən üst-üstünə yetmirəm ki, Ermənistanda da həqiqətən Avropa inteqrasiya tərəfdarı olan, münaqişənin konstruktiv şəkildə həllindən yana olan insanlar var. Amma siyasi qüvvə formasında deyirlər. İkincisi də burada yəni Rusiyanın iştirakı məsələsidir. Mən məsələn görürəm, mətbuatda çıxışlar olur ki, Rusiya burada gəldi, uzun müddət qalacaq və s. Bu, əslində Abxaziya, Osetiya və Moldovadakı vəziyyət deyil. Yəni, burada Rusiyanın durumu, statusu fərqlidir. Burada Türkiyə var. Hər şeydən öncə, yəni Türkiyə faktoru çox önəmlidir. Biz bunu effektiv şəkildə burada nəzarəti Türkiyə həyata keçirir. Hər həftə yəni Türkiyədən gələn açıqlamalara baxanda görürük ki, burada durum fərqlidir. İkincisi, Türkiyə Putin dünən çıxışında nə dedi? Dedi ki, beynəlxalq təşkilatları çağıran burada çalışsınlar. Nə istəyir? Pul istəyir, maliyyə dəstəyi istəyir. Orada 100 min ermənini saxlamaqdan ötəri Rusiyaya BMT-nin mandatı lazımdır, Avropa Birliyi lazımdır, beynəlxalq qurumların iştirakı lazımdır. Yəni, mən doğrusu Rusiya ilə bağlı əndişələri başa düşürəm. Bizim kollektiv yaddaşımızda Rusiya başqa cür oturub. Amma artıq 2020-ci ildə də, yəni Rusiyada o qədər belə maliyyə resursları falan olan, o qədər bu bölgədə belə deyə, hər şeyə nüfuz eləyə biləcək qabiliyyətdə olan yəni dövlət deyil. Obama demiş, Rusiya bəli, super güc deyil, amma regional gücdür. Regional güc kimi, mən Obama ilə razıyam ki, regional güc kimi hesablaşmayacaq. Anar bəy, üzr istəyirəm. Quzu oldu Rusiya. Heç bir iddiyyət yoxdur axı bizim fikrimizdə. Mən sizə demək, mən fikrim yanlış anlaşılmasın deyənə... Yox, mən... Amma Rusiyanın ümumiyyətlə bölgədəki rolu, ondan qorxmaq lazımdır yoxsa yox,
onu necə buradan kənarlaşdırmaq olar, ümumiyyətlə kənarlaşdırmaq, o tamam başqa məsələlərdir. O barədə mən fikirlərdən razıyam. Mən deyirəm nədir? Bəli, Ermənistanla biz mənim deməyim ondan bağlıdır ki, Türkiyədən qorxu olmasa, onda Rusiyanın mən onu demək istəyirəm ki, çox çətin məsələ olacaq. Yəni bu fikirlər aydındır. Sadəcə olaraq yola münasibətdə, bəli, Rusiyanın marağı budur. Bugünkü marağı budur. Yox, Rus yol məsələsi belədir də. Biz faktiki olaraq bir ölkənin ordusu darmadağın olubdur. Ermənistan ordusu başını itirib də hal-hazırda. Komandanlıq, polis bu günlərin polis nəfərləri əmrlərə tabe olmurlar. Elə bir ölkədən danışılır. Siz yəqin ki, izləyirsiniz. Qarşımızdakı ordunu da silahlandıran 44 gün ərzində Rusiya olub da. Bəyəm Rusiya kömək eləməyibdi. İndi Rusiya... İndi bəli Rusiya silahlandırdı da, Rusiya bunun arxasında durur. İndi Rusiya hansı, Rəşid bəy, Rusiya sifətini hansısa formada bu ölkədə qorumalıdır da. Yəni, bu sifətini qorumalıdır. Hal-hazırda Putin və onun bütün Kremlin Qafqazda Ermənistanı qorumaqla sifətini qoruyur. Həm öz auditoriyası daxilində, həm Ermənistanda. Yəni, burada sifət qorumaqdan gedir yalnız söhbət. Yəni, biz düşünək ki, Rusiya Ermənistanda təzdən 5000 adam göndərir, sərhədi qoruyacaq, 6000 adam göndərib onun əvəzinə ordu quracaq. Bu mümkün deyil. Bu hal-hazırda fragil dövlətə çevrilməkdədir Ermənistan. Yəni fail dövlətə çevrilməkdədir. Bunu hansı formada xilas eləməlidirlər? Təbii, təbii. Bu, ona görə də qoşun göndərir də bəy. Ki rahat olsun. Yəni Yəni sərhədi də, o biri də, bu biri də ancaq onlar həll edir. Rusiyanın FSB-si danışır, Rusiyanın müdafiə naziri danışır. Hər açıqlama oradan gəlir. Yəni sizcə indi bu Rusiyanın FSB-si bu kəndlərə görə gəlmiş danışmağa, Yerevana, Bakıya. Nə danışırdı? Yəni mənə maraqlıdır ki, yaxşı, müzakirə edir ki, mən necə çıxım gedim, xahiş edirəm icazə ver, çıxım gedim. Atəşkəs prosesinin atəşkəs nəzarət məsələsi, hal-hazırda mən bildiyim qədər atəşkəsə nəzarət məsələsi ciddi şəkildə müzakirə olunur. Bu gün də Çavuşoğlunun bir açıqlaması olmuşdu ki, yerin harda olması və s. nöqtələr Azərbaycan tərəfindən ev sahibi oldu, Azərbaycan bəlli edəcəkdir. Yəni, təbii ki, ikinci bir məsələ, Mehri dəhrizindən nəzarət, özünüz də bildiyiniz kimi, yəni sənəddə də qeyd olunur ki, bu FSB-nin sərhəd qoşun bölməsi aparacaq, yəni sərhəd xidməti. Yəni, bütün bunların Azərbaycanla müzakirə olunması, bu məsələlərin tartışılması təbii, təbii sayılmalıdır. Əslində, valla çox maraqlı bir mövzuya siz girdiniz, Anar bəy. Mən planlaşdırmırdım bunu, amma həqiqətən çox maraqlı fikirlər siz səsləndirdiniz. Yəni, siz hesab edirsiniz ki, Rusiyanın burada bir qalmaq planı yoxdur. Bu plan illərdir ki, hazırlanmayıb. Bu, sadəcə olaraq hesab edirsiniz ki, force major idi, daxil oldu ki, erməniləri xilas etsin, insanları xilas etsin, yəni humanistlik. Yəni, siz bunun arxasında bir... Məqsəd yönlü, illər uzunu hazırlanmış, uzun müddətli məqsədlər güdən, qalmaq, qalış planı görmürsünüz. Mən münaqişəni hesab edirəm ki, Azərbaycanda yaxşı araşdıran, proseslərdən xəbərdar olan yəni, insanlar var və o insanların hal-hazırda hamısından mən həm söhbətləm, çünki Rəşid bəydə, Arif bəydə, siz də bu izinlərdə bu prosesi izləyirsiniz. Yəni, Rusiyanın sülhməramlı qüvvə kimi bu prosesə girməsi o zaman mümkün ola bilərdi ki, bütün dövlətlər kənara çəkilsinlər. Yadınızdadırsa, oktyabr ayının əvvəlində ilk dəfə görüş olanda nə təklif olunmuşdu? Hərbi müşahidəçilərin yerləşməsi yadınızdadırsa. Hətta İlham Əliyev özü də jurnalistlərə müsahibəsində bununla bağlı etirazını bildirdi ki, Lavrov təklif eləmişdi yadınızdadırsa Moskvada ki, hərbi müşahidəçilər yerləşsin. Hərbi müşahidəçilər nədir? Belə bir praktika Ukraynada var. ATƏT-in hal-hazırda mandatı çalışır orada. Yəni, müxtəlif ATƏT ölkələri atəşkəs vəziyyətində olan deməli, tərəflər arasında hərbi müşahidəçilərini yerləşdirirlər. Amma bu baş tutmadı. Azərbaycana gələndə niyə baş tutmadı? Ona görə ki, Azərbaycan hərbi əməliyyatlarını davam etdirdi. Azərbaycan hərbi əməliyyatlarını davam etməsi və Azərbaycanın belə uğur olması mənə gəlir ki, bir çox ölkələri o cümlədən Rusiyanı təəccübləndirdi. Hansısa formada müdaxilə edəcəkdilər. Amma mən 9 noyabr günü nələrin baş verməsi ilə bağlı məlumatsızam. Əfsuslar olsun ki, məlumatım olsaydı, bununla bağlı ən azından bir təhlilim olardı. Siz də mənim kimi nə qədər məlumatlısınızsa, mən də sizin qədər o qədər məlumatlıyam. 9 noyabr günü nə baş veribdi? Həmin gün sənəd imzalamaya bilərdimi? 9 noyabr sənədində çatışmazlıqlar varmı? Bəli, var. Məsəl üçün,
Ən ciddi çatışmazlıq odur ki, Türkmenamlı missiyanın mandatı bəlli deyil. Yazılı sənət yoxdur ortada. Biz bilmirik ki, bu BMT'nin Sülhməramlı missiyalarından bağlı qaydalarına nə dərəcədə uyğundur. Biz bilmirik ki, mülki idarəsizliklə kim məşğul olacaq. Biz bilmirik ki, Rus hərbçisi hansısa erməni vətəndaşına sataşanda, onu döyəndə, onu hüquqi məsuliyyətə kim cəlb eləyəcəkdir. Azərbaycan hüquq mühafizə orqanları yoxsa Rusiya hüquq mühafizə orqanları və s. və ilaxır. Bu kimi suallar var burada. Bunlar açıq qalırlar, bunları bilmirik. Amma bir reallıq da var ortada. Reallıq da ondan ibarətdir ki, Azərbaycan təklənmişdir. Qərb, yəni ATƏT-in Minsk qrupunun 10 üzvündən yalnız bir dövlət Azərbaycanı dəstəkləyirdi, o da Türkiyə. 10 üzvü var da, yəni bu Minsk qrupunun. Bir ölkə ancaq Azərbaycanı dəstəkləyirdi, siyasi dəstək verirdi. Belə bir şəraitdə doğrudan da reallıq bizim xeyrimizə dəyişə bilərmi? Yəni Rus sülhməramlarının buradan çıxması falan. Mənim üçün ən önəmli faktor odur ki, Azərbaycan əhalisinin böyük əksəriyyəti bu münaqişə ilə bağlı yəni narahatdır, nicarancılığı var. Rusiya bu bizim ölkədə o qədər populyar bir dövlət deyil və Rusiyanın davranışları onun gələcəkdə burada qalmağını şərtləndirəcək. İkinci bir məsələ isə biz Ermənistanla barışa biləcəyikmi? Yəni bu elə bir konfliktdir ki, gəlin açıq danışalım. Bu Abxaziya-Gürcüstan konflikti deyil, bu Osetiya-Gürcüstan konflikti deyil. Burada etnik nifrət var. Bugün Gürcü ilə Abxaz bir yola gedir. Bugün Aseti ilə Gürcü yola gedir. Amma Azərbaycanınla erməni arasında ciddi 30 ilə söykənən bir konflikt var. Aramızda bu qədər hadisələr baş verib. Xocalımı deyək və başqa-başqa olaylar baş veribdir. Birdən-birə bizim bu münaqişədə sülhməramlı missiyasız keçinmək mümkün deyil. Yəni biz barışarıqsa, biz həqiqətən münaqişəni doğrudan da Ermənistanın özünlə ağlı başlı şəkildə həll edə bilərsə, ikimiz də tutalım ki, konstruktiv yolu tutarıqsa, onlar bizim ərazi bütövlüyümüzü tanıyır, biz isə ermənilərə burada mədəni irsinə, onların mövcudluğuna təminat verərsə, ondan sonra Rusiyanın burada qalması artıq yəni gün məsələsi, ay məsələsi olacaq. Edirəm, Arif bəy. Çəkxan, burada bilirsiniz, yanaşmada fərqlər var. Burada Anar bəy daha çox bu Rusiyanın Ermənistanı güya müdafiə o özün imicini oradakı əhalini. Amma burada biz anlamalıyıq ki, Rusiya üçün geosiyasi maraqları üçün Ermənistan da Azərbaycan da İlham Əliyev də Paşinyan da bir alətdir. Rusiyanın Pyotr I, Yekaterina, Aleksandr I, bilmirəm Aleksandr II son bugünə kimi hər zaman Stalinin vaxtlarında məqsədi deməli Fars körfəzinə çıxışlar əldə etmək və geosiyasət bunun ətrafında olurdu. Britaniya bunun və Qərb bunun qarşısını almaq üçün hər şey eləyirdi ki, Rusiya bu imkanı əldə etməsin. Amma Rusiya da hər zaman çalışıbdır. Bütün Britaniya imperiyası, bütün maraqlar oydu ki, Rusiya bu bölgəyə nəzarəti ələ keçirməsin və Britaniyanın o vaxtı koloniya Hindistan idi, Pakistan idi. Bu yolları, yenə də İpək yolu məsələsi, bunu Rusiya öz nəzarətinə almasın. Və bütün geosiyasət 18-ci, 19-cu, 20-ci geosiyasəti bunlar. Yenə də bu geosiyasət deməli ortaya çıxır. O dəfə, o vaxtlar Hindistan idi, bugünləri Çindir. Və Rusiya bugünləri görür ki, ikinci Osmanlı Türkiyədə faktik olaraq bugünləri iki imperiya mentaliteti hələlik bir yerdə əl bir işləyirlər. İkisinin də marağı Osmanlı yenə də bu Qafqazlara öz nüfuzunu genişləndirmək istəyir. Burada həmin Suriyada bu da Osmanlı torpaqları olubdur da. İraqın bir hissəsi Qafqazlar bir və burada Rusiya və burada həm rəqabət var. Eyni zamanda bunlar düşünürlər ki, hər iki tərəf bu əməkdaşlıqdan dividendlər əldə etsinlər. Eyni zamanda həm qərbi qovurlar, həm Türkiyə, həm də Rusiya qərbin uzaqlaşmasında maraqlıdırlar. Və bunu bilgə elədilər. Nəyə görə Josef Borrell çıxışında dedi ki, biz imkan verməyəcəyik ki, Türkiyə ilə Rusiya bölgədə astanalaşdırma
prosesini həyata keçirsin. Suriyadan tutmuş İraka və Qafqazlara kimi. Yəni bu başa işarə verir ki, Rusiya ilə deməli Türkiyə birlikdə bu bölgələri öz aralarında geosiyasi maraqlarına uyğun olaraq bölüşməsinə izin verməməli. Burada ona görə bu ermənilər qorumaq, ermənilərə nəsə bir onlara bir nəsə yaratmaq vecdlərinə deyil. Ermənilər də, azərbaycanlılar da, bu bizim kəndlər də, hündürlüklər də bilmirəm. Bu ikinci dərəcəli məsələ. Əslində bu münaqişə Rusiyanın öz geosiyasi maraqlarını həyata keçirmək üçün bir alətdir və bunu istifadə edir. Və bu Anar bəy deyir ki, Meqri Cülfa məsələsi önəmli, çox önəmlidir Anar bəy. Meqri Cülfa Gürcüstandan var, amma bu günləri bilirsiniz, hələlik Rusiya Gürcüstanı ələ keçirə bilmir və Ermənistana belə birbaşa bağlantısı yoxdur. Gürcüstandan keçir. Yeganə deməli Azərbaycan var. Bu günləri İlham Əliyevlə razılaşmaya gəliblər. Və Azərbaycandan Ermənistan yolu ilə həmin bax yuxarıdan bu dəhlizə müdaxilə etmək. Yadınızda da şimal cənub dəhlizdə var idi də. Və Putinin deməyi ki, biz eyni zamanda Ermənistan şimalından cənuba dəhlizlərin inkişaf edilməsi. Bu dəhliz də Rusiya üçün lazımdır ki, yuxarıdan Azərbaycandan keçib Ermənistan ərazisi ilə yenə də yaxın şərqə öz Suriyadakı bazalarına deməli quru yolla imkan əldə edirlər. İranla gələcəkdə geosiyasət İran məsələsi həll edilməyibdir və Biden administrasiyası üçün də İran məsələsinin həlli də yenə də çox önəmli məsələ kimi qalacaqdır. Yəni burada çox ciddi geosiyasi oyun gedir, geosiyasi qarşıdurma gedir və Qərb də başa düşür ki, düzdür, bax, Qərb başa düşür ki, kənarda qalıb. Putinin siz düşünürsünüz ki, Arif bəy, mən bir şey dəqiqləşdirim. Rusiya Minsk qrupunun məhv edilməsinə çalışır və Bakıya Minsk qrupunun həmsədrləri tərkibində Rusiya həmsədrinin olmaması da buna işarədir ki, artıq Minsk qrupu bizə maraqlı deyil və Putin Minsk qrupa demək istədikləri sözləri İlham Əliyevin diliylə dedi ki, biz sizi çağırmamışıq, məsələ bitibdir, Rusiya böyük rol oynadı və artıq dediniz, amma biz yaxınlarda Trump yeni Amerika administrasiyası bu Cənubi Qafqazı tamamilə Rusiyanın ixtiyarına vermək bununla razılaşıb razılaşmamağı barədə biz yəqin ki yaxınlarda bunu görəcəyik. Mən düşünmürəm ki Qərb bir mənalı buna razı qalır. Ona görə ki Qərbin də Cənubi Qafqazla elə Çinlə də bağlı öz siyasəti var. Çox böyük siyasəti var. Ona görə düşünürəm ki bu Qərb təəssüflər olsun ki bu günləri Rusiya ilə Türkiyə eyni necə deyirlər qayğıdadır, bir eyni gəmidədir. Və bu gəmi təəssüflər olsun ki, Qərb digər tərəfdən. Biz görürük sanksiyalar. Əslində sanksiyalar artdıqca Rusiya da bunu özü üçün fürsət görür. Bu nəyə görə tərifləyir Erdoğanı ki, öz mövqeyindən dönmür, öz mövqeyindən. Nəyə görə ki, bu S-400-lərlə bağlıdır. Bu Rusiya ilə bir yerdə Alepa deməli bir də yəni Suriyada birgə bunların missiyaların həyata keçirilir. S-400 və digər məsələlərdə Türkiyə, Rusiya düşünür ki, bax bu sanksiyalar ola-ola Türkiyəyə daha da təsirini arta bilər və Türkiyənin daxilində də Rusiya xüsusi xidmətləri ilə yüksək səviyyədə, mən bunu dəqiq bilirəm, bağlı adamlar var ki birbaşa Rusiya ilə çox böyük bağlılar. Yəni burada çox ciddi gələcəkdə gərginliklər mən düşünürəm ki olacaq. Amma bu Meqri Cülfar dəhlizi Anar bəy, mən vaxtı ilə Brüsseldə işləyəndə Avropa Birliyi bax bu dəhlizin açılması üçün hər şeyə getməyə hazır idi. Bütün nə qədər istəyirsiniz Maliyyə mən sizə mən
Mən sizə bir şey... Arif Bey... Koridorların adlarını belə deyə bilərik. 11-ci, 9-cu, bir 6-cı koridorlar ki, birbaşa Türkiyədən deməli Avropa Birliyinin müxtəlif yerlərinə gedir. Və bununla da bu iki ölkə bunu müəyyən edəcək. Və gələcəkdə bəlkə Avropa ilə də, Qərblə də bu dəhlizləri istifadəsini məcbur olacaqlar ki, Türkiyə ilə hesablaşsınlar, Rusiya ilə hesablaşsınlar. Yəni, burada çox ciddi görsəsi qarşılaşır. Mən bir söz əlavə eləsəm olarmı? Bu, Mehri dəhlizindən bağlı bir nüans çıxdı. Sadəcə informasiya xarakteri daşıyır. Mehri dəhlizindən istifadə məsələsi Əbülfəz Yeltsin bəyin dövründə neft müqavilələri, yəni kontraktları imzalananda gündəlikdə olan layihələrdən biri olub ki, Bakı-Ceyhan neft kəmərinin Ermənistan arasından çəkilməsi məsələsidir ki, münaqişə həll olunsun və oradan işləsin. Yəni, bu yeni deyil, bu təzə çıxmıyor. Bu, 20-30 ilə yaxın olan bir ideyadır. Amma eyni zamanda əslində Rəşbə, bəli, buyurun. Yox, sadəcə qısa olaraq mən Rusiyanın buradakı rolu məsələsi, yəni müzakirə budur. Deməli, yəni hamımız bilirik ki, bu Rusiya nə 90-cı illərdəki Rusiya deyil təbii ki və eləcə də nə də ki, Avropa və Amerika Birləşmiş Ştatları da 90-cı illərdəki Amerika və yaxud da ki, Avropa Birliyi deyil. Avropa Birliyi 90-cı illərdə çox fəal idi, Avropa Birləşmiş Ştatları bu regionda və Rusiyada da sözü keçirdi, bizim bölgədə də sözü keçirdi. Ona görə də Qarabağ danışıqlarının əsas aparıcı dövləti Amerika Birləşmiş Ştatları idi və ona görə də bir neçə çox vacib təşəbbüslər olmuşdu və o təşəbbüslər demək olar ki, baş tutmağa yaxın idi, amma baş tutmadı sonda və Amerikada bunun üzərində çox getmədi. Rusiyana imkan verdi ki, o Rusiya həll eləsin, dayandırsın, deyək ki, bunu təkərə deyək ki, çomaq soxsun və dayandırsın bu prosesi. Və Avropa isə həmişə, deməli, Amerikanın arxasında gedir. Avropalar həmişə deyiblər ki, bilirsiniz, əsas güc o tərəfdədir. Yəni, onlar Amerikadan çalışın, həll eləyin məsələləri və s. Özü çalışıb ki, Amerikanın arxasında nəsə eləsin, çalışıb ki, bölgəyə girsin və s. Amma elə bir gücə, elə bir təsir imkanına malik olmayıb. Son bu hadisədə, deməli, Qarabağla bağlı son məsələdə, onlar ümumiyyətlə çoxdan bu bölgəni kənarda qoymuşdular və ümumiyyətlə bu Qarabağ tənzimləməsi prosesindən özlərini kənara çəkmişdilər. Əsas təşəbbüskar Rusiya idi, əsas bura müdaxilə edə bilən Rusiya idi. Hətta mən sizə demişdim bunu bir daha da təkrar eləmək istəyirəm. Hətta sülh məramlarla bağlı ciddi bir proyektləri də yox idi əllərində. Ki desinlər ki, yaxşı, bizim bu proyektimiz var, bizim bu maliyyəmiz var, bu sülh məramlar var. Bax, lazım olanda bundan istifadə edə bilərsə, heç bu da yox idi. Rusiya ona görə hər şey belə, mən başa düşürəm ki, Azərbaycan hökuməti də Rusiyanın heç bura girməni istəmirdi. Ola bilər ki, əvvəldən danışıqlarda bu var idi, bilirdi ki, gələcəklər, özlərini soxacaqlar. Təbii ki, biz hamımız gözləyirdik bunu və s. Amma tamamilə öyrənindən keçmirdik ki, elə mütləq Rusiya gəlsin. Amma biz bilirik ki, elə Anar bəy də bunu çox yaxşı dedi ki, yəni, deməli, Türkiyədən başqa Azərbaycanı dəstəkləyən açıq-aşkar bir dövlət yox idi Minsk qrupunun tərkibində. Və bu faktiki olaraq Stepanakertin, Xan kəndinin götürülməsi və s. məsələləri çox ciddi şəkildə Azərbaycana baskı yarada bilərdi və s. Və həm də ki, Rusiya bunu istəmirdi və ona görə Rusiya çox ciddi şəkildə özünü ortalığa qoydu və onların hətta Şuşadan bir neçə gün qabaq bu məsələ çıxmışdı ortaya. Amma burada bir məsələ var ki, Türkiyədə burada sülh məramlı kimi iştirak edəcək. Son anda sadəcə olan məsələ bu oldu ki, Türkiyəni sülh məramlı kimi iştirakçıdan kənarlaşdırdılar. Ona görə ki, erməni tərəfi buna çox ciddi şəkildə etiraz etdi ki, yəni bu Dağlıq Qarabağın içərisində Türk sülh məramları ola bilməz. Və ona görə də məcbur oldular ki, Türkiyə üçün ayrıca bir məsələ qoysunlar, nəzarət mexanizmi və s. Və Rusiyanın rolu əvvəlki kimi deyil. Mən razıyam ki, Rusiya artıq Türkiyə ilə burada öz nüfuzunu müəyyən qədər nivelirovka eləməlidir, balanslaşdırmalıdır və s. Və bu da bizim üçün çox faydalıdır və perspektivdə də Türkiyənin burada güclənməsi. Bəli, mən razıyam ki, Avropa Birliyi də yenidən bura çalışır ki, müdaxilə eləsin. Onların o tərpənişlərini hiss edirik. Amerika Birləşmiş Ştatları da bəlkə Biden gələndən sonra bunu etməyə çalışacaq. Bu hər halda bizim çox da zərərimizə deyil. Mən hesab edirəm zərərimizə deyil ümumiyyətlə. Çünki Rusiyanın belə balanslaşdırmağa kömək eləyəcək.
Ama esas mesele bizde burada Türkiye'nin olmasıdır ve Türkiye'nin ne kadar güçlü olsa bu Rusya'nın burada demeli tersini zayıflatacak ve bilirsiniz bu 5 yıldan sonra mı baş verecek yoksa 10 yıldan sonra Rusya'nın buradan gitmesi hala biz bunu bilmiyoruz. Biz istiyoruz tabii ki çok tez gitsin ve biz istiyoruz ki Ermenistan'la biz dostlaşaq, istiyoruz ki komünikasyonlar açılsın ve ünsiyet yaransın vesaire. Ama bu tek bizden asılı değil. Türkiye'de sənə sərhədləri açmaq istəyirdi bir vaxtlar və yəqin yenə də mesaj verdilər ki, biz aça bilərik sərhədləri və s. Və amma ən azı bu gün üçün Ermənistan buna hazır deyil. Sadəcə bu təklifləri qəbul etməyə, bu dostluğu qəbul etməyə Ermənistan hazır deyil. Yəni bizimki də hazırdır, Türkiyə də hazırdır bunun üçün. İndi yəni zaman-zaman düşünmək olar ki, bəli, bunlar məcbur olacaqlar buna hazırlaşmaq. Bunun üçün də yenə Rusiyanın bir qədər zəifləməsi, biraz da Qərbin özünü normal aparması lazım. Məsələn, Fransanın davranışı faktiki olaraq bu prosesi pozmağa yönelib. Artaxın tanınması ilə bağlı bu daxildəki olan bu qərarlar vəsaire vəsaire bu sadəcə olaraq münaqişəni qızışdırmağa yönəlmiş kimi addımlardır. Əgər qərbdən belə şeylər gəlsə, onda yenə də münaqişə, ermənilər yenə də bu məsələdə Türkiyəyə qarşı, Azərbaycana qarşı o deməli siyasətlərini davam etdirəcəklər mənim düşüncəmdə. Edirəm sizə dünən Putin'in mətbuat konferansı, bugün isə artıq MDB başçılarının video konferans görüşündə İlham Əliyevin çıxışı. Bax, buna münasibətiniz, siz burada Rusya məramlarına bağlı Rəşid bəy dedi ki, heç Əliyev hakimiyyətinin də ürəyindən keçəni olmayıb, o da istəmir və s. Bunların heç birisi bu çıxışda səslənmədi, heç bir narahatlıq dilə gətirilmədi. Əli xüsusda Putin'in dünən mətbuat konferansında etmiş olduğu kifayət qədər təhlükəli açıqlamalardan sonra. Buna münasibətiniz, Arif bəy. Birincisi seçkan, bu qərarlıqlarla bağlı Putin mətbuat konferansı vaxtı dedi ki, əlavə olsun, yəni sülh məramını gətirmək məsələsi bağlı kiçik bir texniki məsələdir. Yəni bu şifahi şəkildə texniki səviyyədə həll oluna bilər. Yəni bunu demək istəyir ki, yəni buna əlavə hansısa razılaşma lazım deyil. Yəni bir dənə telefonla danışıb İlham Əliyevlə ya da ki Paşinyanla razılaşıb 2000 yəni artıq biz bilirik ki 2000 dəqiq deyil. Yəni orada müxtəlif hesablamalara görə 3000-dən 5000-ə kimi artıq Rus hərbiçi var. Və bu Putin bu məsələni sadələşdirmir. Yəni deyə bilərdi ki, hə bunun üçün xüsusi yeni bir razılaşma lazımdır ya parlamentlərdə bu məsələ müzakirə edilməlidir. Deyir ki, bu texniki məsələdir. İki tərəfin razılığı əsasıdır. Biz bunu problemsiz genişləndirə bilərik. Deməli, artıq bu məsələni Rusiya öncədən yerini qoyur ki, sabahları bu 5000 də ola bilər, 10000 də ola bilər, 20000 də ola bilər. Və bunun üçün də yəni əsas hazırlayır. Yəni Putinin mətbuat konfransında digər məsələlərlə baxırız görürüz, Rusiya ilə bağlı bir dənə ciddi məsələ. Yəni sizcə artıq bununla bağlı danışıq edirmi? Yəni təzyiq artıq varmı ki, artırmaq lazımdır, bacarmırıq, daha çox personal gəlməlidir? Bəli, Rusiya başa düşür ki, artıq o bölgədə görünən odur ki, daha çox Rus sülh məramlıları bölgədə var və başa düşür ki, sabahları bu məsələ Qərbin də narahatçılığına səbəb ola bilər. Ona görə bunu rəsmiləşdirmək istəyir ki, hə, düzdür. Əvvəllər 1960 nəfər idi, amma biz razılaşdırdıq texniki səviyyədə tərəflərlə və hə, bu günləri bu 1960 nəfər deyil, 5800 nəfərdir. Yəni bunu öncədən, ona görə baxıb, başa düşür ki, Qərb bu bütün bu uçuşları, gəlişləri, hərbi hissələrin Qarabağ istiqamətində getməyi çox gözəl izləyirlər və ona görə də bu deyir ki, bu texniki səviyyədə biz öz aramızda həll edə bilərik. Heç bəlkə bunu rəsmi deməyə-deməyə də. Bilirsiniz, hansı əlavə... Arif bəy, Anar bəy, buyurun, buyurun. Xaric edirəm, fikrimiz yazıdan çıxmasın. Anar bəy, buyurun. Belə başa düşürəm ki, siz... Mən bu məsələdə belə yanaşardım ki, deməli... Bildiyiniz kimi bəzi hərbi qruplaşmalar, erməni qruplaşmaları getmək istəmir, çıxmaq istəmirlər. Azərbaycan tərəfi isə israrla tələb eləyir.
Yeri gəlmişkən onu vurğulayım ki, Azərbaycan tərəfinin 10 noyabrdan sonraki dönemdə ən ciddi çatışmazlığı Azərbaycan ictimaiyyətini ümumiyyətlə kənar əcnəbi media mənbələrinin öhdəsinə bıraxmağıdır. Yəni vaxtaşırı məlumat paylaşılmır ki, hansı ərazilərə nəzarət edirlər, hansı xəritələr var. Yəni biz Rusiya Müdafiə Nazirinin yaydığı xəritələr hesabına bilirik ki, harda müşahidə məntəqələri olacaq və s. və ilaxır. Bu məsələlər və eyni zamanda bilirsiniz ki, müqavimət göstərən, xüsusilə də Şuşa Latin arasında kəndlərdə erməni hərbi dəstələri var, çıxmaq istəmirlər. Və erməni ictimaiyyətində xüsusilə də Rusiyaya belə bir təzyiqlər olunur ki, 2000 nəfər azdır. Yəni oradakı o əhalini qorumaqdan ötəri, orada o təhlükəsizliyi təmin etməkdən ötəri 2000 nəfər azdır. Ya bizim hərbi qruplar 4-cü maddənin, atəşkəs sənədindəki 4-cü maddənin ziddinə olaraq orada qalmalıdır, ya da ki, siz say kontingentini artırmalısınız. Mən düşünürəm ki, bu məsələdə Azərbaycan tərəfi də bazarlığa belə gedə bilər ki, onda Türkiyə hərbçilərinin sayı məsələsi və yaxud da Türkiyənin hansısa formada bu prosesdə iştirakı məsələsi gündəmə gələ bilər. Amma bu, bilirsinizmi, bu məsələnin bir qorxulu tərəfi də var. Orada Rusiya və Türkiyə hərbçilərinin sayının çoxalması, indikindən yəni daha çox olması, ümumiyyətlə hal-hazırda rusların bu dəqiqə Dağlıq Qarabağda olması beynəlxalq təşkilatların işini çətinləşdirir. Yəni, mən rəsmi məlumat deyil, qeyri-rəsmi məlumatları əsasən bildirmək istəyirəm ki, Putinin də dünənki o çıxışı, siz də indi sualınızda bunu soruşdunuz, heç də təsadüfü deyil. Rusiyanın idarəsiliyində beynəlxalq təşkilatlar gəlib orada çalışmaq istəmirlər. Bugün hətta Beynəlxalq Qırmızı Xat Cəmiyyəti orada Azərbaycan adından çıxış edir. Özünün səhifələrində, paylaşımlarında Xankəndi Azərbaycanı göstərir. Yəni, BMT Azərbaycandan mandat almaq istəyir. Rusiyanın məsələsi deyil. Bizim burada ən ciddi çatışmazlığımız odur ki, Avropa Birliyi dünəndən artıq 2 dənə bəyanat yayıblar ki, biz bölgədə sülh yaratma prosesinə, rekonstruksiya prosesinə qol qoymaq istəyir. Yəni, bu bölgədə Rusiya hərbi siyasi tutalım ki, oyunçudur, Türkiyə də hərbi siyasi oyunçudur, amma heç biri maliyyə donoru deyil. Burada maliyyə donoru Avropa Birliyi ola bilər, bir də şey ola bilər, ABŞ ola bilər. Məsələn, Qarabağın inkişafıyla bağlı Balkanlarda olduğu kimi inkişaf bankını kim yarada bilər? Rusiyanın o pulu yoxdur. Türkiyədə o pul xəstiyyəsi deyil. Bunu ancaq eləyə bilər Avropa Birliyi. Bunu eləyə bilər ABŞ buna dəstəyini qoya bilər. Və heç kimdə amma Rusiya burada olduğu üçün Xankəndində Rusiya bir humanitar mərkəz yaradıb, ora gətirir, bina tikir filan. Heç kim ora gətirib investisiya qoyası deyil, açığı. Mən ona görə də hesab edirəm ki, Azərbaycan tərəfi indi bir qədər yol xəritəsini açıqlamalıdır. Azərbaycan tərəfinin yol xəritəsi yoxdur. Yəni, bu görünür. Yəni, bu gün mən çıxışa da baxdım. Yəni, daha çox İlham Əliyev MDB auditoriyasına yönəlmiş bir çıxış edirdi. Yəni, onun o mahiyyətindən gələr. Amma mən düşünmürəm ki, İlham Əliyev qərbin və xüsusən də bu maliyyə dəstək məsələsində rolunu görməzdən gələcək. Hansısa formada bunlar yolunu tapacaqlar ki, orada rekonstruksiya prosesinə xüsusilə də, yəni söhbət böyük ərazilərdən gedir. Minaların təmizlənməsidir, burada yeni tikili yerlərin salınmasıdır filandır. Bura qərb cəlb olunsun. Açığı da, yəni bu proses çoxlu milyardlar tələb eləyəcəkdir. Bu bir ilin, iki ilin işi deyil. Biz illər lazım olacaqdır. Yaxşı, indi gələk orada Putin deyir ki, məsələn, 2000-dir. Tutalım ki, 1000 əsgər də gətirmək istəyir. Yaxşı, bu erməni əhalisinin məsələsi necə olacaqdır? Onların orada yaşaması, sosial müvavinəti, tibbi tutalım ki, xidmət, bundan başqa orada o insanların təhsil məsələləri var, yaşayışı var. Bilirsinizmi, mən tez-tez eşidirəm, məsələn, deyirlər ki, pasportlat məsələsi də gündəmə gəlir. Mən düşünmürəm ki, açığı Rusiya orada pasport paylayandan sonra orada bir ermənilər qalsın. Ən azından gənc nəsil başlayacaq tərk etməyə. Çünki orada yaşayış yoxdur. Faktik olaraq, siz baxırsınız, yəni Xankəndindən başqa orada kənarda ciddi bir sosial infrastruktur, sosial həyat qurmaq çox çətindir. Yəni, bütün bunların öhdəsindən Rusiya gələcəkmi? Çox pessimistəm. Yəni, doğrusu, mənə gəlir ki, Avropa Birliyi və ABŞ-ın bu prosesə hansısa formada qoşulması qaçılmaz olacaq. Təşəkkür edirəm. Rəşbə, buyurun. Hər halda bu sırr məramlarla bağlı, Azərbaycan razılığı versə...
Bəli, deməli, əgər bu Putin'in pres mətbuat konferansında bu məsələ qaldırılırsa, bu sual verilirsə, TASS tərəfindən verilib də. Bu suallar elə belə verilmir, hazırlanır və verilir də. Və bu sual verilirsə və Putin də buna demirsə ki, belə bir şey gündəlikdə yoxdur, başlayır şərh verməyə və deyir ki, Azərbaycan razılaşdı, bəli artırmaq olar. Deməli, bu söhbət gündəlikdə var. Dövlətlər arası gündəlikdə var, bu bir mənalıdır. Və mən razıyam o fikirlə ki, bunun səbəbi sadəcə ermənilər deyir. Ermənilər desin ki, biz yox, özümüzü tərkəsi hiss etmək istəyirik və s. Ona görə artılsın. Məncə yox. Əsas bir səbəb odur ki, Azərbaycan tələb edir ki, erməni silahlıları oradan çıxsın. Və təbii ki, erməni silahlıları oradan çıxanda, onda ola bilər ki, Rusiya ermənilərin də dediklərini nəzərə alaraq, deyir ki, onda biz sülh məramlarının sayını artıraq, ermənilər özlərini təhlükəsiz hiss eləsinlər və ona görə ondan sonra biz çıxa bilərik. Xüsusilə də bu Hadrut məsələsi ki, çıxdı ortaya Hadruta sızmış ermənilər və s. Bu da bir tərəfdən bu biraz Rusiya bəyən bir əlavə argument verir ki, bizim deməli gücümüz çatması üçün biraz bizə də əlavə adamlar lazımdır. Amma bugün yəqin eşitdiniz, belə bir daha xəbər yayıldı. Qərar verilib ki, Qarabağda olan o muzlular, könüllülər və s. və s. bunların silahları təhvil verməsi tələb olunub. Deməli, yanvar ayının 11-12-sinə qədər onlara vaxt verilib ki, onlar silahları təhvil versinlər. Yəni, söhbət gedir könüllülərdən, muzlulardan, adi əhalidən, mülki əhalidən. Amma nizami ordudan söhbət getmir. Yəni, orada nizami ordu varsa, söhbət bundan getmir. Hələlik ən azı buna tapşırıq veriliblər, qərar veriblər və s. və tələb edirlər. Sözüm ondadır ki, yəni bu danışıqlar gedir və Rusiya ola bilər ki, istəyir ki, əlavə orada sülh məramı göndərsin. Ola bilər, istəyir. Və amma hələ ki, mən belə ciddi bir ortalıqda bir razılaşma yoxdur. Mən bilmirəm, Azərbaycan buna razılıq verər, yoxsa yox. Çünki Azərbaycan daimi olaraq deyir ki, razılaşma biz yatanda olur. Onda gerək yatmayaq. Keçələr xalq yatanda olur razılaşma. Türkiyənin və bu da həm də o deməkdir ki, deməli, yəni qarşı tərəf var, Türkiyə var və Türkiyə də bunu təmin edə bilər və s. söhbəti ilə ola bilər ki, məsələ uzansın. Amma hər halda Rusiyanın belə bir istəyində, istəkdə olduğu göz qabağındadır. Təşəkkür edirəm. Arif, hər halda bugünkü çıxışında İlham Əliyev, bəli biz başa düşürük ki, bu MDB üçün nəzərdə tutulan, əslində Putin üçün nəzərdə tutulan yəqin ki, çıxış idi. Geniş, ətraflı və çox yaxşı bir çıxış, amma gələk bu bizim narahatlığımız olan məsələlərə, son təxribatlara. İlham Əliyev bildirdi ki, bu Ermənistan hakimiyyəti nəzarət etmədiyi hərbi birləşmələrdir. Bax, belə bir ifadə də işlətdi. Və bir sözlə, üç tərəfli müqaviləni hər cür, hər vasitə ilə müdafiə etdi. Yəni, Azərbaycan cəmiyyətində o qaynayan narazılıqlar, sülh qoşunları çıxılmalıdır, onun ki, törətməkdə olduğu təxribat və s. heç birisi və əksinə Putinə bir xeyli tərif də eşitdik. Bax, buna münasibət nəzmə. Yalnız Putinə deyil, eyni zamanda kifayət qədər Paşinyana əlavə xallar verməyə çalışdı. İlk dəfədir ki, İlham Əliyev Paşinyanı müsbət, yəni ki, rolunu deyəndə daha çox keçmiş rəhbərliyə, bütün bu problemlərdə keçmiş rəhbərliyə barmaq silkələdi ki, onlar əslində Paşinyan deyil, ondan qabaq ki, Kaçaryan, Sarkisyan hakimiyyəti vaxtı vəziyyət bu nöqtəyə gətirilib çıxarıbdır. Bu da əslində mən düşünürəm ki, Putinin xaişi ilə edilibdir ki, Paşinyanı indiki mərhələdə Rusiyanın da marağında deyil ki, Paşinyanın getməsi marağında deyil. Əslində bu günləri, bax, Ermənistanda bu gərginliyin yaşanmasında Rusiyada maraqlıdır. Ona görə bu həm Azərbaycana təsir imkanları qalır. Həm də ki, erməniləri daha geniş güzəştlər, Azərbaycana deyil, bu güzəştlər ki, Rusiya əldə etmək çalışır, bu güzəştlər əslində Rusiya üçün lazım. Yenə də bax, bu dəhlizlərlə bağlı. Həm biz də görürük, bu dəhliz də axı Rusiyanın əlindədir. Laçın dəhlizi kimin əlindədir? Rusiyanın əlindədir. Qarabağda kimlərdir? Rusiyadır. Cənubdan bu
Cənub dəhlizi, Naxçıvana dəhlizi. Bunu kim istəyir? Rusiya. Rusiya bilir ki, Türkiyədə bu lazımdır. Amma bu dəhlizi öz nəzarətində saxlayaraq Rusiya, Türkiyənin də Rusiya ilə bağlantısını möhkəmləndirmək çalışır. Mən əminəm ki, yaxınlarda Rusiya Türkiyə ilə bağlı daha hansısa jestlər edəcək ki, Qərblə Türkiyə münasibətlərini daha da gərginləşməsinə nail ola bilsin. Artıq bu gərginliklər var. Avropa Birliyinin gələn samitində burada daha geniş sanksiyaların tətbiq edilməsi nəzərdə tutulur. Eyni zamanda yeni administrasiya, bilmirik bu yeni administrasiya nə qədər sərt addımlara gedəcək. Ona görə ki, Türkiyəni tam itirmək istəmirlər. Yəni, burada çalışırlar. Bugünləri Foreign Policy-də bir məqalə var idi ki, Türkiyə ilə Qərb qatarları qarşı-qarşıya gedir, amma hər iki tərəf bir balaca sürəti azaltmağa çalışır. Amma geç-tez bunlar toqquşacaq. Yəni, burada Qərb artıq Türkiyəni bir müttəfiq kimi baxmır, ancaq belə bir daha çox digər tərəfdə olduğunu və daha çox Rusiyanın müttəfiqi kimi artıq baxır Qərb. Bu da bəzi məsələlərdə gərginliklər yaradır. Yəni, və Putinin sözləri, İlham Əliyevin, burada elə bil ki, bu üç nəfər eyni bir-birini tərifləməklə məşğul. Bu arada Putin hər bir paradda, çıxışında Qərbi tənqid edir, Qərbin rolunu tənqid edir, Rusiyanı böyük bir Putin'in xüsusilə vurguluyor. Hərbi paradda buna yer var idi mi? Putin mətbuat konferansında bütün Rusiya daxili məsələlərdən kənar keçir. Rusiyanın digər ölkələrlə bağlı münasibə kənar keçir. Bir dənə təriflədiyi dünyada adam Erdoğandır. Eyni zamanda Əliyev də həm Erdoğanı tərifləyir, Erdoğanla danışanda, ya da ki Putinin yanında dolanda, orada bu MDB samitində ən çox Putinə xoş, qulağına xoş gələn sözləri İlham Əliyev deyib. Nə Özbəkistan prezidenti deyib, nə Qazaxıstan, nə digər. Bu günləri Rusiyanı ən çox tərifləyən, Rusiyanın rolunu vurgulayan bu günləri İlham Əliyevdir. Və burada yəni hər şey göz qabağındadır. Və həlbəttə ki, İlham Əliyev də başa düşür ki, onun hakimiyyətdə qalmağının təminatçısı bugünləri artıq Qərb deyil, Rusiyadır. Və əlbəttə ki, Türkiyə ilə də çalışır ki, bir hansısa tərəf bunu atmasın. Yəni, həm Rusiya, tutaq ki, Rusiya bir balaca buna qarşı öz planları olsa, bu, o vaxtı Türkiyəni biraz yaxınlaşdırsın, ya da ki, bax, bu oyun artıq Qərblə Rusiya arasında deyil, Türkiyə-Rusiya arasında öz bu stabilliyini və hakimiyyətinin uzadılmasını yəni maraqlı olan bir tərəf kimi çalışır. Mən bir məsələyə toxunmaq istərdim. Olar mı? Bu Türkiyə ilə bağlı məsələdə mən düşünmürəm ki, bu Rusiya ilə eyni belə deyək, cəmidədirlər. Qarabağ məsələsində onların uyğun gələn məqamlar var. Amma Qərbdə də indi kör deyirlər. Görürlər ki, tutalım ki, Rusiya kimi iştahlı dövlətin qarşısında, xüsusilə də postsovet məkanını özünün təhlükəsizlik zonası, geopolitik təhlükəsizlik zonası elan etmiş dövlətə qarşı, belə deyək, kifayət qədər hüzun mövqeyində olan dövlət Türkiyədir. Yəni, mən nədən bəhs edirəm? Məsələn, Gürcüstanla hərbi əməkdaşlığı var, var. Ukrayna ilə hərbi əməkdaşlığı var, var. Qazaxıstanla hərbi əməkdaşlığı var. Başqa hansı dövlət var qərbdə bunu eləyə biləcək? Var mı? Yoxdur. ABŞ-dır. ABŞ-da Azərbaycanı 907-ci düzəlişlə saxlayıbdır, belə deyək, məncənədə. Gürcüstanda məhdud bir çərçivədə hansı əməkdaşlıq var. Amma Ukraynada tutalım ki, Obama dönəmində Ukraynanın şərqi işğal olundu, Kırım işğal olundu. Əməli bir, yəni daha dişli bir siyasət tutalım ki, olmadı. Yəni, başa düşürlər ki, belə bir dövlət Türkiyə
Rusya alyansı diye bir şey yoktu. Yani böyle bir alyans yoktu. Sadece maraqlar müəyyən məqamlarda toqquşanda rəqibət çevrilirlər. Qarşı qarşıya sadəcə gəlməkdən çəkinirlər. Ona görə mən düşünürəm ki, ABŞ-da da, NATO-da da bunu yaxşı anlayırlar ki, Türkiyə kimi müttəfiq, xüsusilə də bu regionda, post-sovet məkanında son illər fəallaşır. Belə bir müttəfiq və ehtiyac var. Amma Azərbaycan bu prosesdə ağıllı davranmalıdır. Xüsusilə də Azərbaycan rəhbərliyinin mən anlamağa çalışıram ki, onlar maksimum şəkildə çalışırlar ki, bu qarışdırmalarda, geopolitik qarışdırmalarda kiçik bir dövləti ortada qalmayaq. Mənim sadəcə narahatçılığım ondan yanadır ki, biz yəni açıq deyək də, yəni imperialist ehtiyacları olan dövlət deyil. Burada məsələn təkcə Rusiya deyil, İran da var ki, imperiya, köhnə imperiya yanğısı var. Yəni vaxtilə bir belə deyək də, bir siyasi mirasın daşıyıcısı kimi görür özünü. Türkiyədə də o var, biz onu hiss edirik, Osmanlı, yeni Osmanlıçılıq və s. bu kimi məsələlər var. Belə bir dönəmdə biz çalışmalıyıq ki, maksimum şəkildə elə eləyək ki, bugün bizim ərazi bütövlüyümüz ki, tanınır, amma biz süverenliyimizi, bax bu 44 günlük müharibənin nəticəsi olaraq tam təmin eləyə bilməmişik. Amma prosesi o şəkildə gətirək ki, necə qərb dünya Abxaziyanı, Asetiyanı, Dinestr bölgəsini, Kırımı, Lugansk, Donetsk, Ukraynanın, yəni bu ölkələrin, Gürcüstanın, deməli Moldovanın suveren ərazisi hesab edir, eyni şəkildə bizə yanaşsınlar. Eyni şəkildə biz çalışaq ki, bu bölgəni yaxın 4-5 il ərzində inkişaf etdirək. Bilirsinizmi, burada çox ciddi, deməli, sosial humanitar fəlakət ortaya çıxa bilər ki, biz 5 ildən sonra görək ki, bizim orada heç bir iş görməmişik. İndi açıq danışaq da, tutalım ki, korrupsiya baş verdi və başqa-başqa hallar oldu, o yollar çəkildi, amma orada insanlar köçmək istəmədi, məcburi köçünlər qayıtmaq istəmədi. Bu kimi biz məsələləri həll etmədi. Biz bugün çalışmalıyıq ki, necə eləyək ki, Qarabağa yerləşək, Laçına yerləşək, Kəlbəcərə yerləşək, bu bölgələrə yerləşək. Ondan sonra o reallıqla, o yerdə olan reallıqla Rusiyada barışacaq, hər biri barışacaqdır. Mən ona görə çalışıram. Mən amma yenə deyirəm, iqtidarı da başa düşürəm. Çünki çox çəkinirlər. Çox çəkincən davranırlar indi. Ehtiyatlı davranırlar. Çıxışlarında, açıqlamalarda görürəm. Siz fikir verin, İlham Əliyevdən başqa heç bir məmur danışmır. Açıqlama vermir. Siz görürsünüzmü? Yəni açıqlama verənlər də verməsələr ondan yaxşıdır. O deyir şey bir açıqlama vermək istəyirlər və deyirsiniz ki, skandal qopur hansısa məsələlərlə bağlı. Yəni, mən bu məsələlərdə açıqı görürəm ki, bir çəkincənlik var. Bu nə qədər davam edəcək deyə bilmərəm. Ola bilər ki, indi Arif bəy demiş, yanvarın 20-sindən sonra vəziyyət dəyişsin, Biden administrasiyası daha bir yeni yanaşma qoysun ortaya. Amma mən düşündüyüm qədər düşünürəm ki, Türkiyə ilə ABŞ-ın arasında münasibətlər də pozulası deyil. Onsuz da Trump artıq sanksiyaları qoydu Türkiyəyə. Bundan artıq sanksiyalar gözləmirəm doğrusu. Hətta bəziləri düşünür ki, Biden gələndən sonra, yəni Biden də bu administrasiyası bu reallıqlarla barışacaq və bölgədə Türkiyənin Rusiyaya qarşı bir güc olduğunu, yəni bundan yana olduğunu da qəbul etməyə başlayacaqlar. Mən düşünürəm ki, biz bir qədər bu proseslərdə anlamağa çalışmalıyıq ki, yəni elə şeylər baş verir ki, bizim iradəmizdən, biz balaca dövlətik, bizim iradəmizdən kənarda baş verir. Əgər Azərbaycanda siyasi vəziyyət başqa cür olsaydı, misal üçün fəal vətəndaş cəmiyyəti, qaynar bir siyasi həyat olsaydı, mediyası olsaydı, bəli, müharibənin nəticəsində bir sıra məsələlər başqa cür ola bilərdi. Amma biz bu siyasi idarəçiliyə bələdiyik, biz ölkədəki siyasi mənzərəyə bələdiyik, biz Azərbaycan hakimiyyətindən qərbin münasibətlərinin nə qədər pisləşdiyini bilirik. Yəni, belə bir dövrdə bu nəticəni belə mən hesab edirəm ki, haradasa qənaətbəx saymaq olar. Təşəkkür edirəm. Hər halda nəzərə alsaq ki, sonra Rəşid bəy. Amma bəy deyək ki, həqiqətən də biz görürük ki, məmurlar heç danışmırlar, amma güya ki, əvvəllər danışırlar. Bir dənə Siyavuş Novruz danışırdı. O da yoxdur, indi danışan yoxdur. Əvvəllər kim danışırdı? Məhmədyarov danışırdı. Ölkədəki proseslərlə bağlı. Heç kəs, parlamentdə 2-3 dənə adam seçilmişdi, cəmaat da onları lağa qoymuşdu. Və ən çox bu Siyavuş Novruzuydu. Onu da bu toya gedəndən sonra Ramiz Mehdiyevin
nəvəsinin toyuna gedən, o da olmadı, indi bir dəni speaker qalmayırdı. Və İlham Əliyev əslində bugün istər, yəni bunun siyasəti də belədir ki, meydanda, yəni yalnız müsbət hallar yığa biləcək o olsun, bir vaxtı Hikmət Hacıyev, bax ki, bəzi məsələlərlə bağlı, yəni ordu hərbi əməliyyatlar apardığı vaxtı Hikmət Hacıyev bəzi deməli fikirlər söyləmişdi. Amma yenə də bu günləri görürük ki, yenə də yalnız bir nəfər ölkədə danışır. Rusiyada da buna oxşar bir vəziyyətdir də. Rusiyada danışan hamı gözləyir ki, Putin nə deyəcək. Digər şəxslərin fikirləri o qədər də diqqətə alınmır. Yəni hamı başa düşür ki, Rusiya kimi, Azərbaycan kimi, Türkiyə kimi ölkələrdə birinci şəxs dediyi əsasdır. Digər şəxslərin dedikləri ya bilmirəm, çıxışları heç bir əhəmiyyət daşımır və onların da bütün yəni məsələlər bir mərkəzdən idarə edilir. Yəni demokratik olmadığı üçün belədir. Təşəkkür edirəm. Herhalde qayıtmaq istəyirəm o məsələyə ki, heç bir narahatlığı İlham Əliyev herhalde MDB media konferansını dilə gətirmədi. Yalnız təriflər, yalnız 10 noyabr sazişini təriflədi və münaqişə bitdi dedi. Qarabağ bizdə deyil, münaqişə bitdi və çox sağ olun Vladimir Vasiliyeviç. Buyurun. Mən isə bilirəm ki, deməli bu, yəni bugünkü əgər nitqini biz təhlil etmək istəyiriksə, mən isə bilirəm ki, təbii ki, başqa cür çıxışlar etmək olardı, amma MDB dövlət başçılarının sammitində edilə biləcək yaxşı çıxış elədi. Çünki bu başqa bir mühit deyil. Orada auditoriya, orada çıxışın yönəldiyi insanlar və s. onlar tamamilə başqa kateqoriyalarla düşünürlər və başqa münasibətlərlə deməli, qəbul edirlər, anlayırlar və s. O baxımdan mən razıyam o fikirlə ki, Azərbaycan özünü burada söz sahibi olan ölkə, xüsusilə Azərbaycandakı bütün hadisələr baxımından yanaşsa, Türkiyədir və Rusiyadır. Və biz də görürük ki, İlham Əliyev Ərdoğanı görəndə Ərdoğanı qardaşım, dostum və s. və tərifləyir və Putinlə görəndə təbii ki, onu tərifləyir və s. və bunun da faydasını o hiss eləyir və bu ümumi onun apardığı işə fayda verir. Söhbət onun hakimiyyətdə qalmaz. Bu dəqiqə onun hakimiyyətlə bağlı problem yoxdur. Bu dəqiqə o çalışır ki, təbii ki, başladığı işi bir müəyyən bir yerə gətirib çatsın. Çünki əgər konflikt yaranacaqsa, o cümlədən deyək ki, Zəngilanda, o bölgədə, ya sərhəddə və yaxud da ki, Hadrutda və s. bunlar nəticə itibarilə bəli, Azərbaycanda siyasi deməli, gərginliyi artıra bilər və İlham Əliyev ilə bağlı problem yarada bilər. Amma bu bütünlükdə o məsələlərin həlli həm də Azərbaycanın xeyrinədir və bugün də o məsələlərlə bağlı qərar verən, yanaşan və s. Putindir, yeri gələndə Ərdoğandır və s. Ona görə bu normaldır. Və orada çıxışda onun dediyi bir sıra məsələlər, o cümlədən münaqişə artıq həll olunubdur. Çox sağ olsun Vladimir Vladimirovic ki, bizim Qarabağı deyir ki, Azərbaycan ərazisidir. Tanınmış və bunu birinci dəfə demir. Yəni, bu faktiki olaraq o Mario'nun boynuna qoymaqdır ki, sən bunu etmişsən və edirsən və edəcəksən. Belə, yəni, bu faktiki o deməkdir ki, yəni, deyir, demirsən, yaxşı eləmişsən və bunu da edəcəksən. Yəni, səndən bunu gözləyirik və yaxşı. Yəni, o baxımdan mən normal hesab edirdim ki, onun münaqişə bitdi demək bugünkü Azərbaycanda və demək ki, Qarabağın status söhbəti yoxdur və s. Bunlar danışıqlar üçün Azərbaycanın bugünkü vəziyyətində çox yaxşı şeydir, deməli, addımlar, çox yaxşı ritorikadır. Başlanğıc üçün. Sonra nə olacaq? Biz onlara mədəni muxtariyyət verəcəyik və s. və nə bilim, nə olacaq və s. Bu sonra olacaq. Və ona görə mən hesab edirəm ki, o cür deməli, ritorika, o cür deməli, mesajların verilməsi və bunun təkrar-təkrar verilməsi bu normaldır. Və mən bir daha onu qeyd etmək istəyirəm ki, deməli, dostlarım da dediyini qüvvət olaraq. Bilirsiniz, burada Azərbaycan Rusiya ilə Türkiyənin o qalxanının üstündən gedib Avropanı tərifləyəsi deyil. Birincisi, Avropa onsuz da bir ciddi şəkildə heç də bir dəstək verir. Və hətta bugün fikir verdinizmi? Deməli, İlham Əliyev yenə çıxışında dedi ki,
Qarabağın yenidən qurulmasının özümüz maliyyələşdirəcəyik. Yəni heç o Avropadan və s. başqa yerdən də maliyyə gözləyirik və istəyirik və s. heç bunu da dilə gətirmədi. Və bir bəyanalı olaraq dedik ki, özümüz maliyyələşdirəcəyik və xahiş edirəm, bizə dost olan dövlətlərin, şirkətlərin gəlsinlər, burada iştirak etsinlər və bu, deməli, bu işdə və s. öz maliyyə, biz maliyyələşdirəcəyik. Yəni, tamamilə anlamaq mümkündür. Bugün Rusiyanın məqsədi Avropanı bir qədər kənarda saxlamaqdır. Və bizim bizə çox sərf edir Türkiyənin bugünkü rolu, yəni Rusiya ilə bir tandemdə bu bölgədə iştirak eləməsi. Əgər Türkiyə əvvəlki kimi ancaq Qərbin arxasınca sürünsəydi, o bizə bu dərəcədə dəstək verə bilməyəcəkdi. Çünki yəni əvvəlki dövrlərdə biz görmüşük bunu. Yəni Qərbin qərarı olmadan bura heç bir vertolyot da göndərmək imkanı yox idi bir vaxtlar, yəqin bilirsiniz. Və ona görə mən hesab edirəm ki, indiki durumda, indiki güclərin bura təsiri imkanları çərçivəsində mən hesab edirəm ki, hələlik Qərb də bunu başa düşür, anlayır. Mən hesab eləmirəm ki, Qərb də çox da inciyir ki, nəyə görə elə bu Putini tərifləyir və ya Erdoğanı tərifləyir. Hətta mənim yadımdadır ki, İranla bağlı çox ciddi konflikt olanda bir məşhur Amerikan siyasisi o demişdi ki, mən İlham Əliyevin yerinə olsam, İranla çox yaxın münasibətlər quraram, yəni çalışaram ki, onu qıcıqlandırmayım və s. Yəni, Qərb təbii ki, başa düşür ki, burada nə baş verir və kimə, kimlə necə işləmək lazımdır ki, ölkənin stabilliyini qoruyasam, ölkənin maraqlarını qoruyasam, xüsusilə də indiki vəziyyətdə Qarabağ məsələsi ilə bağlı daimi ünsiyyətdə olub və ciddi problemləri həll eləyə biləsin. İndi nə dərəcədə bu həll olunacaq, bu başqa məsələdir, amma məncə ritorika normaldır. Bəli, xüsusda bizə qarışmaq istəyirlər, bura adam göndərirlər, bu müqaviləni pozmağa çalışırlar və s. Bunu biz təxmin edirdik ki, bu... Məncə Fransa üçün. Bu təxmin edirdik ki, bəli, Rusiyanı eşitmək istədiyi bir şeylərdir. Herhalde bugün bu daha növbətə təsdiqini tapdı, yəqin ki. Mən bir şey deyim, yəni burada regional, bu münaqişəni beynəlxalq müstəvidən regional münaqişəyə çevirmək istəyən əlbəttə ki, daha çox Rusiyadır. Çünki görürsünüz ki, dəfələrlə BMT-nin qətnamələri məsələsində eyni zamanda Azərbaycanın qətnamələrin icrası məsələsində Lavrovun münasibəti, eyni zamanda 2016-cı ilin aprel döyüşlərindən sonra aparılan müzakirələr, sonra BMT-nin Təhlükəsizlik Şurasında Rusiyanın ictimaiyyətə az bəlli olan, amma müəyyən o demarşları, onu xəbər verir ki, Rusiya münaqişənin regional müstəvidə qalmasında və başqa oyuncuların bura girməsində maraqlı deyil. Onun üçün maksimum şəkildə çalışdılar ki, yəni mələ gəlir ki, elə sazişin atəşkəs bəyanatının tez-tələsi imzalanması da ABŞ-dakı seçkilərdən sonraya təsadüf etdi və bunun özündə də bir əlamətdarlıq vardır ki, artıq Trump gedir və Biden gəlir. Çünki ABŞ administrasiyasında bu cür sülh yaratma missiyalarına münasibət tamamilə fərqlidir, xüsusən də Rusiyanın adı çəkilirsə. Bundan sonra Azərbaycan mələ gəlir ki, dediyim kimi, daha çox çalışacaq ki, bu oyuncuların arasında manevr etsin. Çünki hakimiyyətin bir təşəbbüskarlığı yoxdur, hakimiyyətin sanki bir yol planı yoxdur, yol xəritəsi yoxdur. Potensialı nəyə imkan verirsə, yəni biz bu hakimiyyətin potensialını bilirik də, istər xarici siyasətdə olsun, istər daxili siyasətdə olsun, istər parlamentarizm olsun. Yəni, hər kəs bilir ki, bu ölkədə tutalım, elə bir sistemdir ki, bu sistemdə parlament söz sahibi deyil, bu sistemdə hansısa nazirlər söz sahibi deyil, yalnız İlham Əliyevlə danışmaqla məsələləri həll etmək olar. Bunu bilirlər, Qərb də bilir, Şərq də bilir, yəni bunu şimaldakilər də bilir, yəni hər kəs bilir bunu. Və buna görə də belə ölkələrdə, məni düzgün başa düşün, belə bir ölkədə bu cür sənətlə müharibəni, 44 gün müharibəni qurtarmağın özü də özünə həm pis tərəfdən də baxan var, həm də bir yaxşı tərəfdən də baxmaq lazımdır ki, yəni başqa şeylər də ola bilərdi. Bundan da ağır məsəl üçün məsələlər ola bilərdi. Ancaq biz onun indi bundan sonraki dönəmdə nəyə köklənməliyik? Mənlə gəlir ki, gec-tez hakimiyyət qapıları qərbə açmalı olacaqdır. Çünki biz bu münaqişənin bir üzvü var, o da Ermənistandır.
Yani mümkünatı yoxdur ki, Ermənistana hal-hazırda pul xərcləmək istəyirlər, Avropa Birliyi səylər göstərir, Ermənistanla bağlı mesajlar verir, Qarabağ konfliktinin sülh yolundan həlli məsələsində çalışmağa çalışır, bununla yönlü mesajlar verir, amma Azərbaycan, tutalım ki, bu məsələdə kənarda qalır. Halbuki söhbət Azərbaycan ərazisindən gedir, Azərbaycan süveren torpaqlarından gedir. Mənə gəlir ki, hakimiyyət bir qədər bu şoktan ayrılmalıdır, dərhal tezliklə bir plan üzərində işləməlidir ki, xarici siyasətdə Qarabağ məsələsi artıq hansısa formada necə prioritet olacaq. Düzdür, deyirlər ki, münaqişə bitdi. Artıq bunu neçinci dəfə səsləndiriblər. Mənə elə gəlir ki, bu münaqişə bitdi məsələsinin arxasında nə durur? Yəni, çox status məsələsində gəlməyin. Çünki Qərb daha çox yekun statusla bağlı məsələlər. Mənə elə gəlir ki, hakimiyyət hal-hazırda mədəni muxtariyyət və ora yerli icra hakimiyyəti təyin etmək, gələcəkdə bələdiyyə seçkilər keçirilsin, parlamentdə bir-iki deputat erməni deputat olsun və salam, şu tamam, belə məsələni bitirmək istəyir. Yəni, yanaşmalarından belə görünür. Çünki biraz tərcüm eləyəndə Azərbaycanın mövcud qanunvericiliyində belə görünür. Amma təbii ki, nə Ermənistan bundan razı olacaqdır. Rusiyada təbii ki, birdən-birə status məsələsini həll edəsi deyil ki, 5 il sonra bütün çamadanlarını yığışdırsınlar, çax gedəyin. Çünki Azərbaycan status məsələsini həll elədi, artıq tutalım ki, bu bitdi məsələ çaxın gedəyin. Yəni, bu əhvalda da deyirlər. Ona görə biz istəsək də istəməsək də Qərb burada oyuncu olacaqdır və qalacaqdır. Amma dediyim kimi, Azərbaycan tərəfi yol xəritəsini, prioritetlərini dərhal müəyyən etməlidir. Bayaq indi mən Arif bəy söylədi. Mən Arif bəy nəyə nəzərdə tuturam? Yəni İlham Əliyevdən başqa çıxış edən yoxdur. Xarici İşlər naziri çox suskundur. Bu artıq yeni bir post-müharibə dövrünə qədəm qoymuşuq. Yeni bir komitənin yaranmasına ehtiyac var. Reinteqrasiya məsələsi var. Çünki bu konfliktologiya nəzəriyyəsində belə şeylər var ki, bütün konfliktlərdə bu tətbiq olunur. İstər Əfqanistan olsun, istər İraq olsun. Müharibə bitib, əgər yeni faziyaya qədəm qoyursa, burada artıq reinteqrasiya ilə bağlı, rekonstruksiya ilə bağlı, sülh yaratma ilə bağlı dövlətin müvafiq strukturları yaranmalıdır. Qurumlar formalaşma. Misal üçün deyirlər ki, o Gəncəsar monastırı Alban kilsəsidir, tutalım ki, Alban monastırıdır. Erməni dedir ki, yox, bu filandır. Sən artıq bununla bağlı bir komissiyan fəaliyyət göstərməlidir. Tarixçilərin, etnoqrafların, arxeoloqların prosesə qoşulmalıdır, bu prosesə aparmalı. Biz deyirik ki, tutalım ki, ermənilər bizim ərazilərimizi vuraraq, tutalım ki, mülki əhalinin ölümünə səbəb olublar filan. Bununla bağlı bir hüquqi araşdırma qrupu yaranmalıdır. O, xüsusi komitə fəaliyyət göstərməlidir. Bu işlər aparmalıdır. Məsələn, mən çıxışlara baxıram, Mədəniyyət Nazirinin müavini o əvəzi çıxış edir. Tutalım ki, bildirdi, skandal yaratdı bir açıqlaması. Twitterdə bir açıqlama verdi manastırla bağlı. Bunu belə olmaz. Yəni, bu həssas bir dönəmdən keçirir. Paşa Şüməli üçün qarşımızda məğlub olmuş, faciəsini yaşayan, hər gün İçki ilə üzləşən bir toplum var da. Yəni, bunlar müharibədən çox bir rüsvacı bir məqlubiyyətə uğrayıblar. Yəni, bizim 90-cı illərdə yaşadıqlarımızı bunlar yaşayırlar hansısa formada. Bu prosesdə çalışmaq lazımdır ki, elə şəkildə eləyək ki, üçüncü tərəf bizim aramıza girməsin. Yəni, biz maksimum şəkildə çalışaq ki, bu konfliktdən sonraki dövrü idarə edək. İstər Xarici İşlər Naziri səviyyəsində, istərsə də tutalım ki, bunu ölkədə bir yeni komitə yaratmaqla, qaçqınlarla bağlı, filanla bağlı. Biz məsələn bilmirik ki, hansı kənd nədir, nə qədər əhalisi var, bu kənd erməni kəndi olub, Azərbaycan kəndi olub, spekulyasiyalara səbəb olur. Ramiz Mehdiyev durur, oradan bir mərkəz yaradır, adını qoyur, Albanşünaslığı Araşdırma Mərkəzi. Yəni, hərə bir formada bu prosesə tövbə vermək istəyir. Bəzən də xəbərləri olmuş ki, benzinə ot tökürlər, o da benzin tökürlər, daha da alışdırırlar. Yəni, biraz bu məsələlərdə mənələ gəlir ki, post-müharibə dövründə hökumət öz siyasətini doğrudan da yenidən baxmalı, yenidən nəzər keçirmək. Təşəkkür edirəm. Arif bəy, Putinin statusdan danışması bu təzə reallıqdır. Hər dəfə eşitməli olacağımız, hər dəfə bizim üzümüzə çırpılacaq yeni reallıqdır mı? Bilirsiniz, əslində mən yəni, birincisi kiminsə gəlib indiki belə bax yaranan vəziyyətdə hansısa investisiya etmək ya da tutaq ki, hansısa beynəlxalq təşkilatların gəlməyini tam istisna edirəm. Birincisi bu heç kəs gələn deyil. Yəni Rus bazası olan yerə kimsə gəlib orada hansısa layihələri həyata keçirməsi inandırıcı deyil. İndi Türkiyə yana da Azərbaycan hökuməti pul ayırsa, kimsə gəlib həmən pula nəsə tikə bilər. Ancaq heç bir ciddi nə qurum, nə şirkət
burada hansısa ciddi layihələrin həyata keçirilməsini tam istisnadır. Ona görə ki, indiyənə kimi Rus ordusu yerləşən heç bir bölgəyə heç kəs bir qəpik də pul deməli xərcləməyibdir. Nə Osetiyada, nə bilmirəm, nə Donbasda, nə Kırımda, nə digər bölgələrdə. Yəni bunu bəli istəyir. O ki, qaldı ölkə daxilində, mən razıyam ki, burada bilirsiniz, İndiyənə kimi kim danışıbdır, hamısı qatıqlayıbdır. Polad Bülbüloğlunun çıxışı ümumiyyətlə etirazla qarşılanmışdı və prezidentin köməkçisi bununla bağlı onun gələcəkdə belə çıxışlar etməməyə çağırmışdı. Yəni, bugünləri hakimiyyət özü, bilirsiniz, bəlkə də strategiyası yoxdur. Bura böyük pullar lazımdır. Burada söhbət milyonlardan getmir, 100 milyonlardan getmir, milyardlardan və 10 milyardlardan söhbət gedir. Amma ki, bugünləri hakimiyyətin, hökumətin pulu yoxdur. Bu bərpa işləri aparsın, burada infrastruktur yarasın. Bir dənə, həqiqətən də Ağdamdır, Füzulidir, digər rayonlar elə bir kirasimadır. Yəni, bir dənə düzənməli tikinti qalmayıbdır, bir dənə bina qalmayıbdır və bunu bərpa eləmək üçün 100 milyardlarla pullar lazımdır. Öz də həmin də şey də müəyyən deyil, kəndlər kim harada keçir, bir dənə Şuşaya yol çəkmək üçün İlham Əliyev öz qərarı ilə 50 milyon manat pul yəni ayırıbdır. 50 milyon pul 110 kilometrlik qayadan, təpədən keçən yola bu gülməli rəqəmdir. Yəni o yolu tikmək üçün ən az 200 milyon pul lazımdır ki, ya tək bu yolun tikilməsi üçün. Ona görə orada heç nə yoxdur. O keçir deyirəm də çox mürəkkəb coğrafiyadan, yəni hissələrdən keçir və onu tikmək üçün milyardlar bir dənə yol üçün. Və burada əlbəttə ki, Azərbaycan hakimiyyəti qarşısında çox ciddi problemlər qalıb. Birincisi, bundan sonra da, yəni artıq bu münaqişə bitəndən sonra qalan xarici investisiyalar da ölkədən getməyə başlayacaq. Yəni kim onsuz da əksəriyyəti müharibədən qabaq ölkəni tərk edibdir. Bir dənə ciddi şirkətlərdən BP qalmışdı. O da öz hissələrini hələ müharibə başlayandan qabaq satmağa başlamışdı və düşünürəm ki, indən sonra bu proses daha da tezləşəcək. Ona görə ki, Rusiya ordusu hissələri olan əraziyə heç bir ciddi şirkət, qərb şirkəti pul qoyan deyil. Və əminəm ki, yeni bu sanksiyalar tətbiq edildikcə bu məsələdə daha da qərb ehtiyatlı olacaq. Ona görə mən düşünürəm ki, Azərbaycan hakimiyyəti ilk növbədə ölkə daxilində cəmiyyəti birləşdirməyə çalışmalıdır. Yəni, Arif Bey, izah edərdiniz izləyicilərimizə nəyə görə Rusiya olan yerə qoymurlar? Yəni ki, Rusu sevmədikləri üçün yox, sadəcə olaraq Rusiyanın bu cür sülh məramlardakı davranışı, təxribatlar, atışmalar, yəni sabitlik olmaması rekordu oldu. Özləri olmayan yerə pul qoymurlar da, özlərinə inanmırlar, Rusiya inanmırlar. Sevinç Han, Rusiya birincisi, hamı başa düşür ki, Rusiya bir mənalı olaraq bu addımla axşam saat, yəni artıq 9-undan 10-una keçən gecə vaxtı bu İlham Əliyevlə çıxırlar rəsmi Rus ordusunun Azərbaycana gəlməsini rəsmiləşdirirlər. Özdə bu gözlənilməz deyil idi. Bu razılaşma barədə hələ oktyabrın ortalarında Putin Paşinyana təklif etmişdi ki, bax, biz bunu belə eləyik. Sən bir dənə Şuşanı da razı Şuşa ilə bağlı son məqamda razılaşma əldə edilməmişdi. Ancaq bunu göstərir ki, bu öncədən planlaşdırılmış bir addım idi. Və axşam saatları bu əməliyyatın həyata keçirilməsi elə onunla bağlı idi ki, qərb hansısa buna etirazını bildirə bilməsin və saziş imzalana artıq Rusiyanın yük təyyarələri Qarabağ istiqamətdə uçuşlara başlamışdı. Deməli, bu təyyarələrlə İlham Əliyevlə Putin bu rəsmi bəyanat edəndən qabaq artıq hər şey hazır idi. Bu belə deyil ki, sən bir dənə telefonla danışdın, sənin hərbi təyyarələrin artıq bölgəyə getməyə hazırdır.
Tutaq ki, bunu etmək üçün, qərb üçün buna gərək bir 5-6 ay vaxt lazım idi ki, bəyan ediləndən sonra hansısa qoşun. Deməli, bu öncədən hazırlaşmışdı. Bunun təyyarələr də müəyyən edilmişdi, hansı briqadalar gedəcəkdi, hansı 15-ci briqada, hansı bölgədən gedəcəkdi. Və bu hamısı, bütün bu məsələlər artıq aylar boyu planlaşdırılmışdı. Mən düşünürəm, ələm, sentyabrın sonundan, sentyabrın ortalarında artıq bu bütün razılaşmalar artıq həyata keçirir. Yeganə məsələ oydu ki, heç bir tərəf dəqiq deyə bilməz idi ki, hansı templə bu hərbi əməliyyatlar aparılacaqdı, Azərbaycan ordusu nə qədər uğurlu olacaqdı. Bəlkə Rusiya özü düşünmürdü ki, bu qədər Azərbaycan ordusunun hərbi əməliyyatları bu qədər uğurlu olacaqdı. Bəlkə düşünürdü ki, bax elə 16-cı ildə oktyabrda Azərbaycan ordusunun 3-4-5 gündən sonra uğursuz hansı əməliyyatlardan sonra bu qarşını dayandıra biləcək. Bu olmadı. Ona görə də bu artıq deməli bu çağırışa deməli 9-dan 10-da keçən gecə imzaladılar. Ona görə burada amma ki qərb hansı bölgədə biz deyə bilərik ki hansısa xarici şirkət bir qəpik pul Rusiya yerləşən bölgədə bazalar yerləşdirən ölkədə bir qəpik pul deməli ayrıldı. Suriyada mı ayrıldı mı? Abxaziyada mı ayrıldı mı? Bugün də Qarabağda biz bir dənə Abxaziya yaratmışıq da. Bir iki də Abxaziya. Bir də bir verdinizsə sual verildi ki ermənilərin Qarabağda yerləşdiyi hərbi hissələrlə bağlı Putin deməli ki onlar çıxmalıdır Qarabağdan. O dedi ki bizim razılaşmamız elə idi ki 9-dan 10-una biz imzaladığımız saziş ondan ibarət idi ki, bax bu saziş imzalanan vaxtda harada yerləşirdilər hərbi hissələr, elə o ərazilərdə də bunların qalmağı təmin edilir. İndi yeganə fərq odur ki, Rusiya nəzarət edən bölgələrdə erməni hərbiçiləri Rusiyanın himayəsindədir. Və eyni zamanda biz görürük ki, Rusiyanın nəzarətində edən bölgələrdən, bunlar meşələrdən, digər istiqamətlərdən Azərbaycan rayonlarına, Azərbaycan kəndlərinə, yəni Azərbaycan ordusu nəzarətində olan ərazilərə hansı partizan əməliyyatları həyata keçirə bilir və Azərbaycan ordusu bunları həbs eləyəndə, bunları mühasirə alanda belə Rusiyaya gəlir və onları mühasirədən çıxarır. Bura bilirsiniz, Bizim də faktiki olaraq imkanlarımız məhduddur. Deməli, biz bunları mühasirəyə alırıq. Bunların təxribatını, bu diversiyon qruplaşmanın Azərbaycan ərazisində keçməyini biz araşdıranla bunları mühasirəyə alandan sonra Rusiya müdaxilə edir. Onların qayıtmasını, təhlükəsiz zonasını qayıtmasını təmin edir və xəritələrdə də istədiyi kimi öz dəyişikləri edir. Və bu xəritəni siz fikir verirsiniz ki, xəritə saliş imzalanandan bu günə kimi gündə dəyişir. Gündə dəyişir. Belə bir şey görmüşsünüz mü ki, xəritədə gündə Müdafiə Naziri yeni xəritə bizə təqdim edir. Hər yeni xəritə və heç vaxt bu xəritə belə müsbət istiqamətdə getmir. Və hər şey görünür ki, Rusiya bu dəhlizi yavaş-yavaş öz xeyrinə deməli cizir. Burada mən yenə də deyirəm, Rusiya artıq Ermənistana belə düşüqlar vecinə deyil. Sabahları marağı olsa erməniləri də bu ərazilərdə çıxar. Onun məqsədi oydu ki, Qarabağda erməni yox, özü nəzarət eləsin. Yerli əhali ona nə üçün lazımdır ki, öz legitimliyini o bu bölgədə deməli sürdə bilsin. Ona görə ki, bugün Rusiya nə ilə bunu izah edir ki, mən burada yerləşmişəm və burada yaşayan erməniləri müdafiə edirəm. Mən olmasaydım, Azərbaycanlılar gəlib erməniləri başını oyuna çağırdılar. Kilsələrini dağıdardılar. Və bu elə belə deyil, bu kilsələr mövzusunu qaldırmaq, Rusiya zirehli texnikanın
Erməni kilsələrini deməli əhatiyə almaq, onları deməli qorumaq məsələsi. Bu elə belə deyil. Bu qərbə də şeydir, mesajdır ki, bax görürsünüz, biz olmasaydıq vandal Azərbaycanlılar məscidləri dağıdır. Yəni bunlar bunu demək istəyirlər. Ona görə də bunu eləyir. O qədər bunlar üçün maraqlı deyil. Nəyə görə bu kilsə məsələsini Putin qaldırdı? Diyor ki, biz kilsə dağıdanıq. Azərbaycanda kilsələr Yunanistan'dan qabaqda olubdu. Bundan da sorun olacaq. Bu qədim Alman kilsələridir. Amma bunu Rusiya xüsusilə, Rusiya istəmir qərbdən tam münasibətləri kəssin. Rusiya asılıdır qərbdən. Sabahları Biden administrasiyası Rusiyanı SWIFT-dən kəssə, Rusiyanın iqtisadiyyatı çökəcək və bunun qarşısını almaq üçün Putin çalışacaq ki, hansısa müsbət mesajlar bildirmək və bugünləri Rusiya özünü tərəfləri yalnız arasında bunları belə sülhü qorumaq üçün deyil, ilk növbədə qərbə göstərir ki, mən gəldim və Qarabağda yaşayan xristiyan erməniləri müdafiə etdim. Onların tam məhv edilməsinin qarşısını aldım. Və bununla da qərbdən deməli öz ticarətini, öz alverini eləməyə çalışacaq. Təşəkkür edirəm. Hocam, vaxtımız qalıb bizim. Vaxtımız qalıb mı? Anar bəy və Rəşid bəy, buyurun. Yəni, qısaca bir şey deyim ki, yəni biz nə qədər istəsək də, istəməsək də, bu, yəni, bu konflikt sürtməyənamının missiya olmadan axı əlini tapa bilməzdi. Əgər biz Rusiyanı burada istəmirdiksə, onda görə müharibəni başlamayardıq. Bəli, bəli, tamamilə doğru. Başqa variant vardı, yəni mən başa düşmürəm. Yəni, əgər biz bugün Rusiyanı istəmiriksə, onda görə müharibəni başlamayardıq. İkinci variant yoxdur. İkinci variant odur ki, Madrid prinsipləri əsasında 10 il ərzində biz bu torpaqları alırdıq və ondan sonra da bir 10 il gözlürdük ki, Dağlıq Qarabağ xalqı səs verəcək Azərbaycanın tərkibində qalmaq yoxsa qalmayacaq. Yəni bu məsələnin çox ritorik tərəfi. Siz verilişin sonunda elə bir bomba partladırsınız ki, başqa bu ayrıca bir diskussiyanın mövzusu, başqa variant da oradan da yox idi. Amma İlham Əliyev bu qədər Azərbaycan ictimaiyyətinə gün bə gün yalanlar sırır. Müharibə odur ki, sən yalan da deyəcəksən, xəyanət də edəcəksən, aldadacaqsan da, verdiyin sözün geri də çəkir. Müharibə budur da. Əlbəttə var idi başqa variant. Sən elə işğalçı ordunu salmalıydın Azərbaycana. Gəlin belə danışaq. Başqa variant nə idi? Mən də bilmirəm ki, başqa variant nə idi. Yəni mən soruşuram. Əgər 30 il olubmu bizdə başqa variant 30 il bizdə olubdu da. Bizdə xarici ölkənin ordusu olmayıbdı. Heç kim bu məsələnin olub da bu bir variant budur da. Heç bir ölkənin ordusu olmasın variant. Yəni yox idi da, yox idi bu da. Və mən deyirəm axı, əgər Qərbin Minsk qrupunun əgər ciddi marağı olsaydı bu məsələni həll etməyə, elə sülhməramlı qüvvələri əvvəldən yaradardı da. Yaradardı, çünki deyirdi bizdə yoxdur, ATƏT-də yoxdur, bilmirik nə olacaq. Siz sülhə gəlin, sonra biz onu baxarıq necə yaradacaq. Bilirsiniz, belə şeylər olmur axı, burada bu işləmir. Bax, deyirsiniz ki, Avropa Birliyi və yaxud da ki, Amerika, Ruslar olan yerə pul verməyəcək. Düzdür, razıyan verməyəcək. Çünki etibar etmirlər orada sülhə. Ümumiyyətlə, onlar özləri olmayan yerə verməyəcəklər təbii ki. Sadəcə olaraq Rusdur və s. fərqi yoxdur. Söhbət burasındadır ki, hətta biz Rusu buraya qoymasaydık belə Qarabağda. Rus Ermənistanda var və sülh üçün hər zaman problem var Rusun əliyinə. Yerə də verməyəcəklər. Yəni, bilirsinizmə, bu belə şeylərlə şeyləmək ki, yox elə Rus oldu, ona görə bu baş verdi, Rusu gətirdi, ona görə bununla bağlı deyil məsələlər. Məsələlər daha kompleksdir və daha çətindir və s. Ona görə, əlbəttə, yəni, əgər söhbət gedirsə ki, bəli, sülh məramlılar olmadan bu mümkün deyildi, biz bilirik. Çünki faktik olaraq onu deyilmələri oradan tamamilə çıxartmaq lazım idi. Hələ deyək ki, Rus tamamilə kənardadır. Və bu da böyük konfliktə gətirib çıxaracaqdı və s. dünya ilə çəkişməyə. Yəni, ona görə sülh məramlı olmalı idi. Mən tamamilə razıyam Anar bəylə. Ki, kimsə bir müəyyən müddət üçün ən azı barışdırıcı bir yerdə dursun və sonra bu proses davam etsin. Və qərbin də bura girmək və s. yol həvəsi yox idi, planı yox idi. Rusların ciddi şəkildə bura girmək istədiyini görəndə o zaman deməli Michael Pompeo idi dəsən. O dedi ki,
Skandinav ölkələrindən biz gətirərik sülməramlar və s. Yəni belə nağıllardır sadəcə. Skandinav ölkələrindən gətirə bilirsənsə əvvəldən planlaşdırardın da bunu da. Görürsən ki bu konflikt gedir və s. Mən razı deyiləm ki ruslar elə əvvəldən Rusiyada bilirsinizmi idarə etmə belədir ki bu gün əgər istəsə Putin hansısa Afrika ölkəsinə bir 3000 nəfər göndərə bilər bir saatın içində. Vacib deyil onun çünki bir il qabaq hazırlaşma. Rəşid bəy, siz hüquqşünasız və mən bunu başqasına bağışlayaram, amma sizə yox. Ona görə ki, Minsk qrupunun istəyir nizamnaməsi olsun, istəyir hər hansı bir başqa münaqişədə sülh məramlı kimdir, kontingent kimdən təşkil oluna bilər məsələsi olsun, orada maraqlı tərəf heç zaman sülh məramlı ola bilməz. Bu aksiomadır, bunun heç bir sübuta ehtiyacı yoxdur ki. Nə Türkiyə ola bilməz, bəli biz istəyirik Türkiyə olsun, amma Türkiyə sülh məramlı ola bilməz. Rusiya sülh məramlı ola bilməz. Bu qanun onları pozmaqdır. Bu Minsk qrupunun Azərbaycan rəhbərliyidir. Bu qanunun pozulması hər dildə bunu bizə qələbə kimi. Atəşkəs Minsk qrupu çərçivəsində alınmayıb. Bu dənzimləmə Minsk qrupu çərçivəsindən kənara çıxıb. Minsk qrupu kənarda qalıb. O Minsk qrupunun qaydasıdır. Bəli, mən sizə razıyam. O qayda pozulur. Bir aydınlıq çatır. Yo, bu Minsk təkcə Minsk qrupu deyil, bu bütün münaqişələrdə. İki tərəf bu vacib qayda deyil o. Maraqlı tərəf ola bilməz. Sülh məramlı elə mütləq neytral olmalıdır, üçüncü tərəf olmalıdır müşahidəçi. Olsun, elə Skandinav olmalıdır, biz indi ələ salırıq ki, Amerika nəyə görə Skandinavı gətirmək istəyirdi. Ona görə ki, bəli, əlaqəsi olmayan tərəflər olmalıdır. Buyurun, Anar bəy. Yəni, birisi, Sevinç xanım, siz o 94-cü il sənədlərini deyirsiniz ki, ATT Minsk qrupunda qəbul olunmuş prinsiplərə görə tamamilə üçüncü ölkələr, qonşu ölkələrdən olmasın, maraqlı tərəflərdən olmasın. Amma görürsünüz də, yəni, proseslər o istiqamətə getdi ki, heç BMT-də də qətnamələr qəbul etdirmək mümkün olmadı. Yəni, Azərbaycan açıq danışaq ki, son bu 4 günlük müharibə dövründə mənim özüm də şoka düşdüm ki, yəni, beynəlxalq aləmdə bu qədər barışmaz münasibət var. Yəni empati qurmurdular. Yəni çox belə acınacaqlı bir dövr vardı. Təbii ki bu da siz demiş ayrı bir mövzudur ki, niyə Azərbaycanın belə beynəlxalq təpkilər oldu, reaksiyalar oldu. Mən bir sadəcə bir məsələyə münasibətimi bildirmək istərdim. Bu münaqişəni bu münaqişə sentyabrın 27-sinə müharibə 9-undan sonra heç vaxt post-sovet məkanında ki, münaqişələrə bənzəməyibdir. Azərbaycanda bunu araşdıran çox az sayda araşdırmacılar var. Siyasətçilərimiz arasında da çox az adamlar bilirlər. Bu münaqişə fərqli münaqişədir, çox fərqli münaqişədir. Bəzən deyirlər ki, Rusiya bu münaqişəyə, tutalım ki, mən olubdur, 3-4 il bundan əvvəl mübahisələrimiz olubdur siyasətçilərlə. Mən deyirdim ki, məsələn, Rusiyanın bu münaqişəyə anındaca müdaxilə etmə imkanları məhduddur. Bu, Moldavadakı münaqişə deyil, Gürcüstandakı münaqişə deyil, Ukraynadakı məsələ deyil, bu fərqlidir. İndinin özündə də çox fərqlər var, amma verilişin sonudur. Mən sadəcə bir şey demək istəyirəm. Arif bəy qeyd elədi, söhbət şirkətlərdən getmir. Heç əcnəbi şirkətlər burada gəlsinlər, çalışsınlar. Söhbət beynəlxalq donorlardan gedir. Humanitar missiyaları olan təşkilatlardan gedir. Onların işləməsi üçün Azərbaycan hakimiyyəti çox çalışmalıdır. Bax, BMT-nin çalışması üçün, Avropa Birliyinin çalışması üçün. Siz təsəvvürünüzə gətirin ki, Ağdamın, tutalım ki, bərpasından bağlı danışırıq da. Bura Avropa Birliyi donorlardan biri ola bilər. Avropa Yenidən Qurma Bankı ola bilər. Asiya Bankını dəvət etmək olar, Dünya Bankını dəvət etmək olar. Bununla bağlı çalışma mütləq olmalıdır. Amma bunun üçün, mən bayaq toxundum, bir komite olmalıdır, bir strategiya sənədi ortaya çıxmalıdır, bir yol xəritəsi olmalıdır ki, nələr etmək istəyirlər. Yəni, bunu da sürətli şəkildə aparmalıdır. Amma mən o fikirdən razı deyiləm ki, Rusiyanın olduğu yerlərdə işləmirlər. Söhbət, əgər Suriyadan gedirsə, o fragile, yəni çökmüş dövlətdir, orada heç kim gedib işləmək istəmir. Amma baxın, Gürcüstanda işləyirdilər. Hal-hazırda da Abxaziya, Osetiyadan vəziyyəti bilirik, Gürcüstanda var, çalışırlar, Moldovada var. Moldovada ümumiyyətlə Dinistriyanı bölgədə dəstəkləyirlər, çalışırlar, orada iş görür Avropa qurumları. Yəni, söhbət dediyim kimi, beynəlxalq humanitar qurumlardan gedir. Şirkətlərlə bağlı mən də razıyam. Hətta mən çıxış yadınızdasa bu veriliş başlayanda bir məsələ də vurguladım ki, meyli dəhlizindən. Dinistriyanı da iş görür. Deyirsiniz, yoxsa ki, ümumiyyətlə Moldovada deyirsiniz. Yəni, Arif bəy dedi ki, regionda, həmin o münaqişə ocağına heç kəs fərq. Yəni, siz Dnestr yanında deyirsiniz ki, qərb var. Dnestr yanında fəaliyyət göstərən, izmaların fəaliyyətini dəstəkləyən qurumlar var.
Moldova'da çalışan qurumlar. Moldova'da Rusiyanın bazası yoxdur. Moldova hökuməti indi Avropa Birliyinə üzv olmaq üçün çalışır. Ukraynanın parasını ağlar cünə qoyublar. Ukrayna Avropaya inteqrasiya eləmir. Gürcüstanda baş verən demokratik islahatlar Rusiyanın hərbi bazası orada yox idi. Paşinyan hakimiyyətə gələndə Rusiya... Yəni, məsələləri bu qədər olmaz da. Biraz araşdıraq, eləyək, detallara baxaq. Yox, biz ölkə, araş... bir var ölkəyə sərmayə, bir də var ki, münaqişə bölgəsinə sərmayə. Münaqişə mən bölgəsinə... həqiqətən şübhə edirəm ki, kimsə Dnestryanı, Rusiyanın, Moldovanın gəlsin sərhədində. Siz araşdırın, Gürcüstanda BMT necə çalışır, Avropa Birliyi necə çalışır, Asetiyada necə çalışır, Abxaziyada necə çalışır, sərhəd bölgələrində necə çalışırlar. Yani, yox, indi aydın məsələdir ki, bir ad qoyurlar ki, QHT, amma əslində hansısa bir kəşfiyyat işləri üçün gəlib yerləşdirir. Mən onu barədə mübahisə etmirəm, xüsusda Gürcüstanda. Baxırsan, görürsən ki, Christian nə bilim nədir, özü isə təyyarə ilə silah daşıyır. Yəni, söhbət biznesmənlərin, böyük biznesin sərmayənin yatırılmasına... Böyük biznesə sərmayə, siz gördünüz ki, bax, biz bu işğal olmuş torpaqlara girdiksə gördük ki, orada erməni diasporası illər ərzində korrupsiyayla məşğul olubdur. Yəni, niyə? Orada erməni nəzarət elədi, ya rus nəzarət elədi, yenə korrupsiya olacaqdır. Mənim yanaşmam belədir. Nə qədər ki, Dağlıq Qarabağda normal, legitim strukturlar formalaşmayıbdır, ermənilərin qaldığı o 4 şəhərdə, 4 bölgədə. Orada durum dəyişməyəcək. Amma mən Azərbaycan adına deyirəm ki, Qarabağ ətrafını biz dəyişək. Kəlbəzəri, Laçını, bu bölgələri, Zəncilanı, Qubadlını dəyişək. Bunun üçün də biz legitim bizim imkanlarımız var ki, dünya birliyini bura dəvət edə bilərik. Azərbaycan hökuməti birə çevik və təşəbbüskar olmalıdır. Sadəcə. Təşəkkür edirəm sizə. Minnətdaram bu maraqlı müzakirədə iştirak etdiyiniz üçün. Biz vətəndaş cəmiyyətinin dəyərli nümayəndələri Rəşid Hacılı, Anar Məmmədli və Arif Şahmarlı ilə müzakirə edirdik. Çox sağ olun. Minnətdarım sizə. Sağ olun. Güzel söylediniz. Sağ olun. Sağ olun. Sağ olun.